Sabahınız xeyir, əziz və dəyərli tamaşaçılar. Yenə səhər tezdəndirsə, demək ki, Kanal S-də xəbərin var verilişinin vaxtıdır və mən İsa Şükürov yenə hər səhər sizin evlərinizin qonağıyam. Bugün tək olacağam. Eliyarı bugün müəyyən səbəblərə yola salmışıq 2 günlük. 2 gündən sonra yenidən o da işinin başında olacaq, bir yerdə olacağıq. Amma xəbərin var verilişi başlayıbsa, demək ki, şov aləmində baş verən ən son xəbərlər, ən maraqlı xəbərləri çatdıracaq. Bunun üçün də komandamız, redaktorlar, prodüserlar hər biri əlimizdən gəlin edirik ki, ən maraqlı xəbərləri, sizin üçün ən diqqətinizi çəkən, ürəyinizcə olan, xoş olan xəbərləri səhər-səhər sizə çatdıraq, onları müzakirə edək. Bununla bərabər həmçinin bugün bizim çox maraqlı qonaqlarımız olacaq. Əminəm ki, bu qonaqlar elə sizin də ürəyinizcədir, çünki musiqilərinə həm rəqs edirsiniz, həm əylənirsiniz, həm dincəlirsiniz. Söhbətləri də mən əminəm ki, ürəyinizcə olacaq. Lakin qonaqlarımızı dəvət etməzdən öncə istərdim bəzi xəbərləri müzakirə edək. Müzakirə edim daha doğrusu. Daha sonra qonaqlarımızı dəvət edim. Xatirə İslamın bir fikri diqqətimi çəkdi. Belə ki, bir növ aparıcıları demək olar qınayıb. Xatirə İslamın fikirlərini sitat olaraq, tam olaraq oxumaq istəyirəm. Sitat, insan rahat olanda bölüşə fikrini çatdıra bilir. Tamaşaçı səni başa düşür. Düzgün danışmayanda tamaşaçı da sənə qarşı aqressiya yaranır. Tamaşaçı ilə sənət adamları arasında aqressiya var. Bunu da aparıcılar, verilişlər, sosial şəbəkələr edir. Yəni, Xatirə İslam düşünür ki, tamaşaçılarla sənətçilər arasında aqressiyanı yaradan 3 səbəb var. Bunlardan biri aparıcılardır, ikincisi verilişlərdir, üçüncüsü isə sosial şəbəkələrdir. Bu başlıqla tamaşaçı başlayır, aqressiyanı sənətçiyə tökür. Bu da olanda müğənni küsür və efirə gəlmir. Tamaşaçıdan, televiziyadan küsür. Əgər fikrimi düzgün ifadə edə bilməyəcəyəmsə, gəlməyim də, hamını çox sevirəm, amma rahat olmadığım yerə getmirəm. Xatirə İslamın fikirlərini oxuduğum, diqqətimi çəkən məqam odur ki, tək Xatirə İslam bu fikirdə deyil. Təəssüf olsun ki, əksər sənət nümayəndələri o fikirdədir ki, sənətçilərlə, sənət adamları ilə söhbət təkcə müğənnidən getmir. Aktor da ola bilər burada, rəqqas da ola bilər, müğənni də ola bilər. Və s. rejissor da ola bilər, prodüsor da ola bilər. Yəni, onlarla, sənət nümayəndələri ilə, şov camiyəsi ilə insanlar arasında bu aqressiyanı, nifrəti, kini yaradan məhz verilişlərdir. Əslində, heç bu fikirdə deyiləm. Düşünmürəm, bu belədir. Çünki verilişə gələn qonağa biz aparıcı yalnız və yalnız sual veririk. Sualı cavablamaq, cavablamamaq, düzgün cavab vermək və yaxud fikrini düzgün ifadə etməmək bu artıq aparıcının üzərinə düşmür. Aparıcı, məsələn, mən İsa verilişə aparıramsa, indi bugün burada 3 qonağım olacaq və hər 3 qonağı suallarımı verirəm və mən düşünmürəm ki, söhbət təkcə Xatirə İslamdan getmir, mən Xatirə İslamı dünyalar qədər sevirəm, bunu özü də bilir. Xətir mənə həddindən artıq əzizdir və onun sənətinin qarşısında baş əyirəm. Ümumi danışıram, yəni fikrim birdən səhv anlaşılar, səhv ötürürlər Xatirə xanıma. Fikrim ondan ibarətdir ki, yəni mənə əgər bugün 3 qonağım olacaqsa, mən hər birinə müxtəlif suallar ünvanlayacağım və mən bilmirəm ki, bu 3 qonaqdan hansı savada, hansı düşüncəyə, hansı fikrə malikdir və mənim verdiyim adi elementər bir sualı bu qonaq fikrini düzgün mü ifadə edəcək və yaxud ifadə edə biləcəkmi? Düşünüb redaktə eləyib beynində daha gözəl, daha savadlı formada danışacaqmı? Bax, bunu aparıcılar bilmirlər. Bunu aparıcılar bilmədiyinə görə biz sadəcə bura gələn qonağa adi bir sual veririk. Yəni, suala verilən cavabdan, cavabın beyində redaktə olunmadığından ki, mənim dediyim bu sözlərdən sonra axı mən bunu təkcə burada aparıcı və 5-6 operator, 3-4 efir otağında əyləşən insanlar baxmır bizə. Mənim bugünkü danışdığıma hal-hazırda bizim burada komandamız olsun 10 nəfər səhər tezdən. Amma mən hal-hazırda 100 minlərlə insanın evində qonağam və mənim danışdığım hər bir söz
hər bir cümləyə görə məsuliyyət daşıyıram. Və dediyim sözə görə və mən bugün burdan dedim, sabahları götürəcəklər danışdığım sözü kəsəcəklər, yerləşdirəcəklər sosial şəbəkələrə və buraxacaqlar insanların müzakirəsinə. Yəni, düşünürəm ki, bu haqda hər bir sənət nümayəndəsi, kim ki efirə gəlir, kim ki verilişlərdə qonaq olur, mütləq məsuliyyəti dərk etməlidir. Çünki dəfələrlə olub, düzdür, Xatirə xanım hələ ki bizim qonağımız olmayıb, amma qonağımız olan müğənnilərdən olub ki, inciyənlər ki, filan sualı verməsəydin, mən filan cavabı verməyəcəydim, mən düşünmürdüm, mən düşünməmişdim, falan-falan. Məgər aparıcı düşünürmü ki, mən bu sualı verim? Burada qonaq gələn aparıcım, bura qonaq gələn mənim qonağım, sənət nümayəndəsi çətin vəziyyətə düşsün, danışığını bilməsin və o cəmiyyətdə qınaq obyektinə çevrilsin. Bunu heç kim istəmir. Çünki niyə istəmir aparıcılar bunu? Mən sizə dəqiq deyim. Xatirə İslam orada çox doğru və düzgün vurğulayır ki, belə olduğu halda, yəni həmin qonağı, həmin sənət nümayəndəsini ikinci dəfə verilişə dəvət etmək müşkül məsələ olur. Çətin məsələ olur ki, onu verilişə dəvət etsinlər. Və bilirsiniz ki, həftə içi 5 gün yayılan verilişlər var. Bu əksər kanallarda belədir. Səhər, gün orta, axşam, gecə fərq etmir. Bu verilişlər həftənin 5 günü yayımlanır. Və 5 gün verilişə qonaq tapmaq asan bir məsələ deyil. Hər qonağı da hər həftə çağırmaq düzgün deyil. Məcbur olursan, bir qonaq uzağı ayda bir dəfə və yaxud 2 dəfə qonaq edə bilirsən. Düzdür, bəzi verilişlər var, həftədə ayda 4-5 dəfə dəvət edirlər həmin qonaqları. Bu, artıq o verilişlərin özünün düzgün işləməyindən gedir söhbət. Yəni, bir qonaq ayda, bir verilişdə 1 və ya 2 dəfə qonaq olmağı normal sayılır. Və qonaq tapılmayanda gəlirsən, çıxılmaz vəziyyətdə veriliş komandası qalır. Ona görə heç kəs istəməz ki, xüsusən də Xatirə İslam kimi bir ifaçıdırsa, Xatirə İslam kimi bir müğənnidirsə, mən sizi əmin edirəm ki, heç bir kanalın əməkdaşı, televiziya aparıcısı istəməz ki, Xatirə kimi bir sənətçi ondan incisin və yaxud verilişindən küsüb getsin və yaxud sonradan danışılanlardan, yazılanlardan küssün, incisin, getsin. Bunu heç biri istəməz, amma bu mövzuya toxunduq, digər mövzular da var, istəyirəm onları da müzakirə edək. Əgər bizim video materiallar hazırdırsa, hazırdırmı? Hər biri hazırdırmı? Ay, nə gözəl. O zaman istəyirəm elə yerli bir xəbərdən başlayaq. Mənim həmkarım, əziz həmkarım, xətirini çox istədiyim Nübar Əbili var. Mən onu İctimai Televiziyadan tanıyırdım. Onun qonağı da olmuşdum, o İctimai Televiziyada aparıcılıq edəndə. Çox da mədəni, çox da kübar bir xanımdır. Daha sonra MTV telekanalında çalışanda Nübar gəldi, MTV-də çalışdı və hal-hazırda Nübar Azərbaycan Dövlət Televiziyasının aparıcısıdır və mənim gözəl həmkarım Nübar ötən gün ailə həyatı qurub. İstəyərdim həmin görüntüləri birlikdə izləyək, şərh edəcəyəm. Geri qalanda səni həmişə çox sevəcəm. Mən də sevgilərinin şahidi olaraq artıq buradayam. Ay, Nübarı belə ürəkdən təbrik edirəm. Əzizim, gözəl həmkarım, savadlı, peşəkar həmkarım, Azərbaycan Dövlət Televiziyasının say seçmə aparıcılarından biri olan Nübar, sən ürəkdən təbrik edirəm. Xoşbəxtlərin xoşbəxti ol. Dünənləri bu xəbərini gördüm və şərh də yazdım. Qeyd edim ki, Nübar meyxanaçı və ssenarist Pərviz Həşimov ilə ailə həyatı qurub. Toy diqqətimi çəkdi. Fikir verirsinizsə, artıq müasir gənclər, ümumiyyətlə gənclər bir qədər
toylarını artıq fərqli etməyə çalışırlar. Bəli, dəmdəsgahlı, nənəmin bir sözü var, belə o şaşşahanı sözlərən deyir, dartma yaxam cırılar, küçə mənə dar gəlir. Var axı belə bir toylar, gedirsən, masanın üstündə də az qalır bir dənə qurbağa kebabı qoysunlar. Hər şey var da, suşisindən tutmuş, daha ən bahalı balığın biri gedir, biri gəlir, biri gəlir, biri gedir. Yəni, cürbəcür porsiyon gəlir özdə belə ən bahalı, masanın biri 250, 300, 400 manata qalxan toylar var. Amma Nübar seçdi ki, bir qədər Avropa sayağı, daha sadə, daha müasir, gəlinliyinə də fikir verdim. Hətta bizim adət etdiyimiz kimi o gəlinliklərdən deyil, fış-fışa gəlinliklərdən deyil. Sadə bir gəlinlikdir. Ən əsası mən düşünürəm toyda gəlinin fış-fışa geyinməyi və yaxud toy masasının üstünün daha zəngin olmağı deyil. Əsas bu ailə quracaq iki cütlüyün, iki nəfərin, bir cütlüyün daha doğrusu xoşbəxt olmağıdır. Xoşbəxtliyi nədə tapmalıdır. Çünki mən əminəm ki, Nübar istəsəydi, o qeyd etdiyim toylardan vara, şaxşahanlı, təmtərağlı toylar vara, onlardan da edə bilərdi. Uzun illər televiziyada çalışıb, həyatını demək olar televiziyaya həsr edən aparıcılardan biridir. İstənilən telekanalda deyə bilərəm ki, Nübarın həmkarı var, iş yoldaşı var. Çünki televiziya əməkdaşları belədir ki, mən bugün Kanal S-dəyəmsə, buna qədər ANS-də olmuşam, ARP-də də olmuşam, MTV-də də olmuşam, digər produksionlarla çalışmışam. Yəni, hər kanalda bizim əməkdaşlarımız var. Yəni, bir televiziya aparıcısı istəsə, bütün toyxananı iki dəfəyə artıq doldura bilər, ən böyük zalları götürə bilər. Tanışlar çox, qohumlar çox, dostlar çox. Amma Nübarın toyunda diqqətimi çəkən sadə bir toy məclisi oldu. Bir daha Nübar, səni ürəkdən təbrik edirəm, bəyimizi təbrik edirəm, qardaşımızı. Xoşbəxt olun, qoşa qarıyın, necə deyərlər, oğullu, qızlı olun. Digər xəbərimiz də hazırdırsa, mən istəyərdim hal-hazırda. Yıldız Tilbəni yəqin bilirsiniz. Yıldız Tilbə hər zaman qeyri-adi hərəkətləri ilə gündəmi zəbt etməyi bacarır. Gah üzünü qeyri-adi boyayır, gah küçədə jurnalistin sualına qışqırır və yaxud saçlarını qeyri-adi rəngə boyayır. Yəqin xatırlayırsınız bu görüntüləri, çünki bunu danışmağa ehtiyac yoxdur. Sosial şəbəkələrdə o qədər viral olur ki, o qədər gündəmi zəbt edir ki, artıq mən danışa-danışa əminəm ki, tamaşaçıların belə o kadrlar gözünün önündə canlanır. Növbəti dəfə Yıldız Tilbə konsert verərkən görün nə edib. Yəni belə, xanım o qədər rahat, o qədər kompleksizdir ki, asanlıqla, rahat şəkildə saçında olan bu pariki çıxardıb və belə formada şappadan atır arxasına. Yəni, mən əminəm ki, bunu Yıldız Tilbə etdiyi üçün bəlkə də tənqid olunmur. Çünki ondan hər cür dəlisovluğu belə deyərdim də, yəni qeyri-adiliyi, içindən nə gəlir onu etdiyini gözləyirik deyənə, bu normal qəbul olunur və tənqid olunmur. Mən əminəm ki, bunu hansısa digər bir məşhur etsəydi, 100% yazacaqdılar ki, filan kəs tamaşaçısına hörmətsizlik etdi. Yəni, bu ən azı tamaşaçıya olan hörmətdir ki, sən tamaşaçı qarşısına çıxırsansa, sən tamaşaçı önündəsənsə və sənətçisənsə, səni ora dinləməyə gələn çoxsaylı insan varsa, 300 olsun, 1000 olsun, 2000 olsun, mən bilmirəm o konsertdə nə qədər insan olub və onun qarşısında gözəl görünmək, kübar çıxmaq, mədəni çıxmaq, zərif çıxmaq bir xanım sənətçinin vəzifə borcudur, mən belə düşürəm. Mən belə başa düşürəm. Məncə də mən düzgün başa düşürəm. Amma konsertinə çıxıb orada parikini çıxartmaq, parikini atmaq, yenə deyirəm də bu yalnız Yıldız Tilbədə qəbul oluna bilər. Düzdür, orada da fərqli fikir yazanlar var idi, fərqli şərh edənlər var idi. Amma yenə də bu, orada gördüyünüz alqışlarla qarşılandı və normal Yıldız Tilbə tamaşaçısı da özü kimi məncə dəlisovluğu sevən bir tamaşaçıdır ki, bunu alqışlarla qarşıladı. Mən xahiş edəcəm bizim prodüsterdən mənə bir su versin, çox danışıram təkən burada. Boğazım artıq görürəm ki, ay, hazırsan mı? O zaman elə növbəti qonağımızı dəvət edim. Növbəti qonağımız
Mən əminəm ki, o bizim gələcək həmkarımızdır. Buna heç bir şübhəm yoxdur. Və içində bu ehtiras, bu istək də var. Mən əminəm ki, istəyinə doğru gedən hər bir şəxs öz arzusuna mütləq çatacaq və efirə çox yaraşır, bunu deyə bilərəm. O bizim müxbirimizdir, Emamızdır. Ema, gəl istəyirəm yanımıza, sabahın yanıma daha doğrusu. O qədər eliyan olmuşam ki, yanımıza deyirəm. Sabahınız xeyir olsun. Sabahın xeyir olsun, xoş gəlmişsən. Belə həmişə suyla gələsən. Sənə niyə vermədilər? Gətirəcək. Yaxşı, sən necəsən? Yaxşı. Bir qədər elə deyən, rahat deyən. Kameralar zahat işləyə bilsin. Necə gəlmişsən? Faciə. Tıxacla mı? Xeyr, taksi tapa bilmirəm. Vay, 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 vay. Yəni, yeni qaydalar yaranandan bu yana hamı yəni, qəbul etmir. Mikrofonu götürə zəhmət olmazsa, işdi, düzəldərlər. Götür mikrofonu. Bir yıl başlayandan, yəni tıxacılar həmçinin artıb, taksilər qəbul etmir, qiymətləri artıb. Yəni, haradasa telefonumda 3-ə yaxın taksi tətbiqi var. Bəli, tətbiqi var. Mən sənlə, çox çətindir. Səni çox gözəl başa düşürəm. Mən də taksilərdən istifadə edirəm. Dostlarım yanımdadırsa taksilərdən istifadə etmirəm. Yanımda deyillərsə, məcbur taksidən istifadə edəcəyim. Qiymətlər belə yox, belə qalxıb. Artıq taksi qiymətləri... Yəni, mən özüm baxıram, mütəmadi olaraq, məsələn, olur ki, evdən işə, işdən evə, evdən idmana, idmandan restorana, restorandan evə və gün ərzində 5-4-5 dəfə, elə olur, 6-7 dəfə istifadə etməli oluram. Və əvvəl bu mənə başa gəlirdisə, haradasa gündəli 20 manata bu civarda başa gəlirdisə, çünki 5 manat, 5 manat, 5 manat yazırdı. İndi baxıram ki, 5 manat yazır deyəndə 5 manat yazmır daha doğrusu. Mən 5 manat verirdim ki, halallıq üçün də, yəni mən bir əziyyətdir, bu istidə falan. Hə. İndi baxıram ki, mən hələ artıq verməsəm belə, bu gəlir 30 manatda başa gəlir bir günə. Keçən dəfə 1 iyul elə taksilərin tarifini artdığı gecə, saat çox da olmazdı, 11-də taksi yəni istifadə elədim, 10 azyen yazdı, 4 kilometrlik yolu, nə deməkdir bu? Bax, mənim burdan evimə, bütün burada komanda bilirdim, mən çox yaxında qalıram. Mən Ayna Sultanova'da qalıram, Naxçıvani küçəsində də, Ayna Sultanova'da çalışırıq, Naxçıvani küçəsində də burada da mən qalıram. Yəni, ayaqla məsafə qaça-qaça tələs-hərəsə gəlməsəm 6-ca dəqiqədir. 6 dəqiqə ayaqla. Taksi oradan bura əvvəl, mən deyim, 1 manat 73 qəpik yazırdı. Sonradan bu məbləğ fırlandı. 2 manat 50 qəpi. 2 manat 10 neçə qəpi, 2 manat 70 neçə qəpi, 3 manat nə qədər. Hal-hazırda mən dünən axşam baxmışam ki, çünki orada pik saatlar olanda qiymət artır. Və pik saat olmadığında girdim qiymətə baxdım, gördüm qiymət olub. 4 manat 19 qəpi, yəni bu qısa məsafə 1,73 manatlıq yol olub 4 manat 19 qəpi. Amma çox taksilərdən danışmaq istəmirəm, insanlar onsuz bu mövzuda artıq yükləniblər. Yəni, mərz budur, həm benzin qiymətləri, həm də taksilər. Təmamilə səninlə. Başqa heç nə yoxdur. Razıyam. Bir orada videomuz da var bizim, əzizimiz Mətanət İskəndərli ilə bağlı. Varmı o görüntü, hazırdırmı o görüntü? Dünən özü paylaşıb, sosial şəbəkələri vurub bir-birinə istəyirəm, elə birlikdə baxaq. Onu da Ema, sən də bax, fikirlərini müzakirə edərik. Sağ ol, zaman nəşəyir. Mən xanım yoxdur. Mətanət bacı, mətanət bacı, mətanət bacı. Mənə verir. Yox, mənə bax, burada gəlmişəm otağa, uyanam səni, sağ gəlmişəm. Belə sürpriz olmamış deyək. Uyanam, gördün mü? Yox, ama şimdi dur, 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 dur
Bu bu vaxtı. Ölürəm, yorğuldum. Bu qoyma bu olar. Nə vaxt gəldin, indi gəldin? Bu dəqiqə girmişəm, kirə kimi girəm, məhzələt xanımanı deyirlər yatıb. Deyirlər, doğru çizir o yada onları, çizir o yada. Gözlərin bir bax. Bəli, görüntüləri izlədik. Görüntülərdə bizim sevimlimiz, mənim xətrini dünyalar qədər sevdiyim əməkdar artistimiz Mətanət İskəndərli idi. Daha sonra aktyor və aparıcı Salih idi bizim əzizimiz, həmkarım və müğənni Rövşən Məmmədov görüntülərdə. Sən normal qarşıladın mı bu görüntünü? Mənə sənin fikrin maraqlıdır. Əslində, Mətanət xanımı təbrik edirəm ki, çox sadə olaraq bu görüntünü paylaşıb. Kim olsaydı, icazə verməzdi. Həm makyajsızdı, həm yataq otağındadır. Çox şəxsi bir videodur. Bəli, yəni halal olsun. Mən şəxsən elə bir zarafatla qarşılaşsaydım, bunu sosial şəbəkəmdə paylaşmazdım. Çünki çox açıqdır. Yəni, amma onu təbrik edirəm. Mən də bu görüntüləri səmimi olduğunu qəbul etdim. Paylaşarkən hətta yazdım ki, Mətanət İskəndərlinin səmimi görüntüləri. Amma digər səhifələrə baxdım, heç də bunu səmimi, kompleksiz dediyin kimi qarşılamayıblar. Əksinə, başlıqlar buydu. Mətanət Əsədovanın yataq görüntüləri tənqid olundu. Yəni, insanlar bunu bir mənalı qarşılamayıb. Mən girdim şərhlərə baxdım. Allah, Allah nələr yazıblar. Baxış bucağından asıldı. Baxış bucağı, bax, səninlə razıyam. Bəlkə də biz televiziya aparıcılarıyıq. Bəlkə də biz Mətanət xanımı şəxsən tanıyırıq. Bəlkə də biz onunla münasibətdəyik. Onun səmiyyətinə də inanırıq. Zəng edə bilirik. Haradasa görüşəndə öpüşüb görüşə qucaqlaşa bilirik. Bu münasibət var deyənə. Bu bizə normal gəlir, səmimi gəlir, içdən gəlir. Amma sən fikir ver, adi tamaşaçı. Kim ki, Mətanət xanımı yalnız efirdən görür, yalnız toy məclisində görür və yalnız hansısa şov proqramda görür. Hətta onunla şəkil çəkdirmək istəsə belə, kimisə utanır, kimisə çəkinir, gedib şəkil çəkdirə bilmir. O insanlar üçün bu görüntü xoş olmadı. Bir mənalı qarşılanmadı. Və tənqid olundu ki, Mətanət İskəndərli yataq görüntülərini paylaşmağı nə deməkdir? Başlığı da düzgün yazmayıblar əslində, yataq görüntüləri. Amma yataq görüntüsüdür, yataq otağını, o Mətanət xanımın yataq otağıdır və Mətanət xanım yataqda uzanıb və yataqda uzanır iki bəy, bir həmkarım, aktyor, bir də müğənni girir Mətanət İskəndərlini yuxudan oyadır. Yəni, sizə eləsəydilər, nə olardı fikriniz? Şəxsən? Mən bunu heç nə, orada Mətanət xanımın göstərdiyi reaksiya kimi göstərərdim. Amma səmimi deyim, mən paylaşmazdım. Mən paylaşmazdım. Hətta mən paylaşa bilərdim. Mən bəyəm, o xanımdır. Bu mentalitetdə bu da var ki, bilirsən də, bizim Bəli. Düşüncəmizdə kişiyə hər şey olar. Onlar qadına olmaz. Olmaz. Amma mən yenə də paylaşmazdım bunu. Mən belə düşünürəm. Mətanət xanım, bilirsən, o qədər bəlkə də sadə bir xanımdır ki, bu dərəcəsini düşünməyib ki, Bəli. Sosial şəbəkələrdə bu qədər tənqid olunur. Mən məsələn, sırf o başlıqları gördüm. Dünən bu cür başlıq yazdım, yəni xəbəri gördüm, belə yazdım ki, Mətanət İskəndərlini yataq otağında yatmağa qoymadılar. Və altda bu cür yazdım ki, əməkdar artist Mətanət İskəndərli səmimi görüntülərini izləyiciləri ilə bölüşüb. Yəni, çalışdım ki, maksimal dərəcədə, maksimal, çünki mənim səhifəmdə 1 milyona yaxın insan izləyir, maksimal dərəcədə çalışdım ki, yumşaldım bu insanların fikrinə, təsir edə biləcəyəmsə, nə xoş mənə, bunu bir səmimiyyət kimi qarşılasınlar. Çünki oradakı o bəylərin hər ikisi Mətanət xanımın övladları kimidir, əzizləri kimidir. Mətanət xanımdan Rövşən Məmmədov orada sənətçi. İllərlədi dostluq edirlər, bək onun övladı kimidir. Bir yerdə toylar oxuyurlar, doğrudan da bir evin içidir. Eyni ilə də Salih kimi. Amma bunu, bilirsən, mediada da belə bir məqam var. Bir ya Xatirə İslam çox düzgün vurğuladı onu bəzən, bir də görürsən, aparıcı və yaxud jurnalistin yazısından bir sənətçini düşmən edirlər. Düşmən edirlər xalqa, yəni onun fikrini. Bu haqda çox danışacaq, amma bizim burada bir deyirlər ki, gözəllər gözəli, gözəllər özəli bir qonağımız var. Sənətkarlar nəslindən, ailəsindən yox, nəslindəndir. Mən belə deyərdim. Xətrini dünyalar qədər sevirəm, özünü dünyalar qədər çox istəyirəm. Özü də dostumuzdur, yoldaşı Maqa da dostumuzdur, əzizimizdir. İstəyərdim elə Səidə Dadaşova ifası ilə təşrif buyursun yanımıza.
Sabahınız xeyir olsun. Ay, xoş gəlmisiniz. Həmişə siz gələsiz. Qızımız var bizim. Çox gözəldir, çox göyçəkdir. Efrə də yaraşır. Çox, hər çox. Dəfə özünə Balaca də deyirəm. Balaca çıxılımıqlıdır da. Hər dəfə də özünə deyirəm. Bir gəlinciyi xatırladır. Ay, aparıcı. Babacı kuklalar olurdu, evə qoyurdular. Maşinistə belə. Bəli, aparıcı olmaq da arzusudur. Əminəm ki, aparıcı inşallah, olacaq. Hələ ki, müxbirimizdir. Allah qoysa. Amma mən də müxbirlikdən başlamışam. Mən, amma düzdür, müxbirliyim cəmi 2 həftə çəkib mənim. 2 həftədən sonra dedilər çıx efirə, veliş aparmağa. Yaxşı elədilər, əcəb elədilər, bəli. Lazımdır. Çünki sənin kimi insanlar nəyə görə deyirəm? Çünki insanları gözəl marifləndirmək hər adamın işi deyil. İnsanı hər adama gözəl sözlər, o sualları verən hər insanda alınmır. Səndə o alınır deyir, sən çıx. Çox təşəkkür edirəm, məcburam sözünü kəsməyə. Qısa fasiləyə ayrılırıq, dərhal sonra birlikdə. Nöhür, mən çıxanda reklam olur. Reklamımızın düşmənimiz olsun. Bir daha sabahınız xeyirli, uğurlu olsun. Kanal S-də xəbərin var verilişinə baxırsınız. Qonaqlarımızın ikisi buradadır, biri hal-hazırda yoldadır. Varmayacaq onları xəbərləri. Cəmil əfəndini də gözləyirik. O həmişə tənbəldir o. Diləri tənbəl saydadır. Valla tənbəl deyirəm, mən saat 7-dən bu tənbəldən soruşun ki... Heç kim sizə tənbəl demir, mən sizə deyim. Sizə tənbəl deyən yeganə insan tanıyıram.
O da Maqadı. Salamlayıram burdan. Yalnız Maqa sizə tənbəl deyir. Hansı həmkar, həmkarım? Babiyyat da mənə dedi. Hə, işin də dedi ki, üzgün yöqənli Maqadı ki, deyir tənbəldir. Bək ki, mənə o, biz necə ola bilər ki, mənə... Şuraltı sizə yeridir ki, siz tənbəlsiniz. Yeridir və istəmir mən belə rahatlaşım da başa düşdüyünü. Çünki rahatçılıq hələ deyir, rahat olmağı çox var. Əksinə, mən deyərdim ki, biz Səidə xanımı nə vaxt dəvət etmişiksə, düzdür, qış aylarında öz layihələri ilə əlaqədar. Mən Maqa ilə danışırdım, deyirdi ki, layihə üzərində işləyir, çatdıra bilmir efirə çıxmağı. Anlayırdım, amma layihələr hazırlanandan sonra istəyir mən, istəyir məndən sonra efirə gedir, yayımlanır həmkarı Mikail Gülətdin oğlunun verilişi. Salamlayıram onu da buradan. İstəyir onun verilişi. İstəyir digər verilişlərdə, Elgizin verilişi. Hər birini salamlayıram. Ha, kim dəvət edibsə, Səidə xanım canla başla orada olub. Mənə amma görə... bundan sonra demişəm ki, sahib seçilən verilişlərə çıxacam. Aha, o demək deyil ki, kimsə... Bəli, elə lazımdır. Nələr yaşanıb? Səbəb? Səbəb? Kimsə xətrimə deyə bilməz. Yox, boşuna insan, gəlin səmimi olaq ki, insan boşuna durduğu yerdə bu qərarı verməz ki, artıq mən sahib seçmə verilişlərə gedəcəm. Artıq, biz deyəcək, doğrudan bu neçə il fəaliyyətimdə mən ümumiyyətcə efirlərdə heç vaxt nə kimsə mənimlə problem yaşayıb, nə heç kimlə mən problem yaşamamışam. Çünki biz siz necə, mənim tərbiyəm o deyil, mənim dünya görüşüm o deyil, mənim böyüdüyüm ailə o deyil ki, mən kiməsə hörmətsiz deyiliyim, məsəl üçün kiməsə... Hörmətsizliyi mi görmüşsünüz o zaman belə başa düşdüm? Mən hətta aparıcıdan da öncə gələn bir insanam. Belə bir verilişlər də olub ki, mən aparıcıdan da öncə gəlmişəm. Hətta bəzən deyirəm ki, görəsən mən məsəl üçün deyirəm, hər şey çıxıram, aparıcı olsaydım, valla bəlkə mən artıq gecədən yatardım studiyada ki, sabah verilişim var. Yəni, bu... gəlin, yayınmayaq mövzudan. Niyə bu qərara gəldiniz? Ümumiyyətən deyirəm. Bəzən olur ki, efirdə yox, efirin arxa fonunda bəli, insanlar eləyir. Bəli, efirin özünü demirəm. Mən deyəsən bilirəm mövzunu. Kollektiv ki, var, o müəyyən ki, insanlar var ki, gərəksiz insanlardır. Yəni... anlamırlar ümumiyyətən. Efir sonrası anlaşılmazlıq mı yox, yaşanıb? Yox, efir öncəsi. Efir öncəsi problem yaşanıb. Bilirsən, bilirəm. Amma o kanalın adını çəkə bilmirəm. Kanalın adını çəkməyək. Çünki hər biri bizim əziz dostlarımız çalışırlar. Bəli. Nə baş verib ümumi danışaq? Emma, nə baş verib? Səndən başlayaq öncə. Mənim bildiyim qədərilə paltar məsələsinə görə bəzi problemlər çıxartmışlar. Bu paltarla efirə çıxa bilməzsən, deyiblər. Hə, paltar, sırğam və dedilər ki, sən demodəsən. Bəli, bu ifadəni eşitdim. Sən efirə yaraşmayan paltar giymişsən. Halbuki sən 30 ildir fəaliyyət bunu kim deyib? Sən demə, mən açıq-saçıq giyinsəm, daha da... gözəl görünərmişəm. Çünki görmüşəm də çıxanları da görmüşük, çıxmayanları da görmüşük. Çox üzr istəyirəm. Aparıcı mı deyir sizə, siz demoda geyinirsiniz deyənə? Yox, aparıcıya çox deyir. Nimdaş geyinirsiniz deyənə. Bunu kim cürət edib deyir? Bunu kim cürət edir bir sənətçiyə bu sözü deyir? Kamera arxası olan özləri tanımayanlar, bir özünə stilist deyən bir dırnaq arası. Başını daşa döyür. Belə. Başını daşa döyür o sözü deyən insan. Çünki elə bil ki, indiyənə kimi Səidəni, ügəm müğənniləri neçə il özlərini sənətə qurban verən insanlardır bunlar. Elə mən özümü də onun üçün də götürürəm ki, mən sənətə ögəlmişəm. Efirə çıxdınız mı? Efirə çıxdınız mı? Yox, çıxmadım. Siz nə danışırsınız? Efirə çıxmadı. Ümumiyyətcə, mən... təsvir elə, İsa. Bir dəqiqə, icazə vermədilər deyənə çıxdınız. Vermədilər. Həm də özüm istəmədim, artıq olsaydı belə getməkdir. Soruşma qayb olmasın. Bilməm, telefon bu. Varındır sən internetə? İnternet varımdır. Gir internetə. Gir internetə və çox xahiş edirəm sənə. Səidə, Seydi. Səidə, Dadaşova. Səidə, Dadaşova, Rəfayi. Aysa, bax buna. Bax bu paltara, xahiş edirəm oradan da görsədin. Çox rica edirəm. Hə, bax. Bu paltara baxın. Bu kameramı çəkir. O kameramı çəkir. Bu paltarı demodə dedilər. Düşürmü? Demodəsən, yaxşı, sırqaları başa düşdüm ki, ola bilər... Yəni bu paltarda... Mən çox sevirəm axı. Demodə olan. Aksuarları sevirəm. Onunla bəziyyəsiz. Mən gözəl...
Vejeteriyalar. Tükdən belə düzəlmə əl işi idi, sığan var. O sırğalarla kliplərdə çəkilib, efirlərdə qonaqda olunur. Yaxşı, onu çıxartdım. Şəkil də çəkdilər. Deyir ki, falan, başa düşürəm. Mən hər bir şeyin, biz bilirik nə var. Yaxşı, onu da başa düşdüm. Mən artıq gəlirəm ki, mikrofonu götürüm ki, artıq bir xayiş edirəm, Səvdə xanım, durun, silisin elə icazəsi yoxdur. Amma bir şey də deyə bilərəm. Silis elə söz verməyib, yəni rəy verməyib, bildirməyib. Ha, məni orada saxlamaq olar. Biz dedim, əstəfəl deyirəm, qurban, Allah, dedim, atam belə oyansa, desə ki, qızım, çıx mənə görə. Heç vaxt. Ayıb olsun, çox ayıb olsun. Burdan bir başa deyirəm. Aparıcı da pis oldu. Mədəniyyətsizdi. Mədəniyyətsizdi. Bu nə deməkdir? Siz filan kəsə filan şey eləyə bilərsiniz. Mən çünki çox... Mən əminəm ki, bu qəsdi qələzdi idi. Biz Aynes telekanalında çalışırdıq. Bilirsiniz ki, Aynes telekanalında da bəlli bir standartlar var idi. Yəni, olurdu sənətçilər gəlirdi. İndi... Düzdür, biz dəvət etdiyimiz verilişdə qonaqlara, məsələn, mən hər zaman xahiş edirəm ki, nə olar, nə geyinirsiniz, geyinin, bircə qara rəng geyinməyin. Bugündən də qismətimdən hər ikisi qara geyinir, canınız sağ olsun. mən bir dənə bunu xahiş edirəm, çünki səhər efir olduğuna görə çalışıram ki, rəngarəng olsun. Amma Aynesdə nə var idi? Çünki ola bilərdi hansısa xanım sənətçi gəlsin, belə sinəsi açıq falan. Orada xatırlam, kəlağaylar var idi yuxarıda. Bir kəlağaylar atırdılar ki, yəni dəb kimi dəbli görsənir, daha dəbli görsənir, daha fərqli görsənirdi. Bir növ bunu fərqli etməyə çalışırdılar. Yəni bu olur. Nəsə bu mövzuda çox danışmaq istəmirəm. Sancaqlardan çox sancaq yox idi orada. Hətta o qədər çox idi ki, xəbər aparıcıları, xanımlar hər biri çıxanda bir broş taxırlar bura. Sancaq çıxırlar ki, fərqli-fərqli görsənsinlər. O da yadımdadır, danışmaq istəmirəm. Artıq mən bildim söhbət nədən gedir. Eşitdiyimdən şokda olsam da, gəlin mövzunun üstündən keçək, amma bir sual vermək istəyirəm. Xatirə İslam belə bir açıqlama edib, müğənniləri, sənət nümayəndələrini tamaşaçı ilə daha çox düşmən mövqeyinə çevirən aparıcılar, verilişlər və sosial şəbəkələrdir. Mən bunu müzakirə etdim, öz fikirlərimi bildirdim. Mənə maraqlıdır Səidə Dadaşova. Əminəm ki, hər hansısa bir xəbərinizə, hər hansısa bir paylaşımınıza olur ki, orada xoş sözlər yazdıqları kimi bir negativ fikirlər də gəlir. Bəyənmədiyiniz sözlər də, cümlələr də yazılır. Sizcə bunu formalaşdıran hər hansı başqa bir faktordur, yoxsa elə siz özünüzsüz? Başqa faktor deyəndə ki, hər insanın öz düşüncəsi var, öz baxış açısı var. Hər insan individualdır, hər kəs eyni fikirləşə bilməz və hər kəs... Eyni cür danışa bilməz, zövqlər müxtəlifdir. Amma bugünkü gündə biz nəyi nümayiş elətdiririksə, onun da rəyini alırıq. Yəni, mən bugünkü gündə nəyi paylaşıramsa, nəyi təbliğ edirəmsə, onu öz səhifəmdə paylaşıramsa və ola bilməz ki, insan üçün ki, mənim üçün vacib deyil filan kəsin rəyi ya bir şey. Bu mümkün deyirik sən, çünki bu xalq üçün çalışırsan. Sən onda müğənnisənsə, geyinirsənsə, elə evdə onda otur. Otur evdə, bir özü karaoke qur, səhnəci. Geyin o Zərzibonski paltalarını, kamaz kimi özünü doldur, gətir belə, başda oxumağa. İnsan, biz nə üçün çalışırıq ki? Onlar cəmiyyət mənə baxıb zövq alsın, desin ki, Səidə, bugün nə qəşən görünürdün. Bugün saçını nə qəşəng idi, makyajı kim elədi, paltarı istəyirəm, haradan almışsan. Mən bunun üçün çalışıram, deməli, bizə vacibdir də onların rəyi. Onlar bizi gəlib hansısa müəyyən bir dərəcəyə çatdırırlar, toylara dəvət edirlər. Ona görə, bugünkü gündə kim neyi nümayiş elətdirirsə, onun da rəyini alır. Bu, normaldır. Birinci insan özü. Qoyun, tam fikrini oxuyun, bəlkə də razılaşa bilərsiniz. Mənə maraqlıdır. Çünki iki sənətçi fərqli düşünməyi bir qədər, çoxu eyni düşünəcək Xatirə xanımla. Niyə bu cür yazıb? İnsan rahat olanda bölüşə, fikrini çatdıra bilir. Tamaşaçı səni başa düşür. Düzgün danışmayanda tamaşaçı da səni aqressiya ilə qarşılayır. Tamaşaçı da aqressiya yaranır. Tamaşaçı ilə sənət adamları arasında aqressiya var. Bunu da aparıcılar, verilişlər,
sosial şəbəkələr edir. Bu cür sərt bir fikir səsləndirib. Bu başlıqla tamaşaçı başlayır aqressiyanı sənətçiyə tökür. Bu da olanda müğənni küsür və efirə gəlmir. Tamaşaçıdan, televiziyadan küsür. Əgər fikrimi düzgün ifadə edə bilməyəcəyimsə, gəlməyim də, hamını çox sevirəm, amma rahat olmadığım yerə getmirəm. Bu normaldır. Mən sizə deyim, çox üzrünü istəyirəm, gözəlim də danışacaq. Mən bunu haradasa çox yaxşı, doğru olan yerləri var deyiləcəkdə. Düzdür, elə aparıcı var ki, valla bilmir sualının necə axarını, harada hansı sualı verəcəyini. Ümumiyyətlə, sırf durmadan şəxsi həyatına müdaxilə etməyi və o dəfəki kimi məni belə küstürüb, belə anladım. Eləmək, düz bu. İnsan, bir də ki, insanları necə deyə bilərsən ki, mənim xoşuma gəlir, ümumiyyətlə, mənim bir xəsiyyətim var. Əgə mən tamaşaçıyamsa, insanın, çıxdı səhifədə, baxmaq istəmirəm. Mən şəxsən çevirirəm, gedir. Eynən, razıyam. Nə yazıram? Əgər ümumiyyətlə, bir insan insan üçün maraqsızdırsa, onu heç baxmaz. Maraqlıdır ki, baxır və hələ rəy də yazır. Pis yaxşı. Təmamilə razıyam sizinlə, amma bizim növbəti bir qonağımız da var ki, o da tamaşaçılara çox maraqlıdır. Yox, tənbəldir. Gəlməz. Çox istedadlıdır. Səhidə xanım deyir, tənbəldir. İndi mən bilmirəm tənbəldir ya yox. Mənə görə, istedadlıdır, çox enerjilidir. Xarizmatikdir, tamamilə razıyam. Meydana girdisə, meydan girliyi bacarır. Gəncdir. Buyursun dostumuz Cəmil Əfəndi ifası ilə. Aşıq olmuşam bir nazlı yara, qaş gözü qara, məsum marala. Bu fikri xəyal çoxdandı məni, məhkum eyləyib, çəkibdi dara. Sən bir dövlətli qızı, mən də fəqir bir oğlanam. Sənin yerin yurdun var, mən bir avarə çobanam. Sən bir dövlətli qızı, mən də fəqir bir oğlanam. Sənin yerin yurdun var, mən bir avarə çobanam. Mən qərib misafirəm, yollarda gözlərim qaldı. Bilmədim əzizimi, mənim əlimlən kim aldı. Gedirəm öz şəhrimlən, mənim yerim çöllərdədir. Mən öləndən də sonra səndən adım dillərdədir. Andı kərəm əzizim, anamızın canına. Qanımı qataram mən məzlumların qanına. Bu dünya nə sənə, mənə də qalmaz. Aşıq öz yarından intiqam almaz. Bu dünya nə sənə, mənə də qalmaz. Leyli öz məcnunun çöllərə salmaz. Canı acım, getmə uzağa, dərdim əlacım. Hüsnü cəmalım yandırır məni, eşqin həvəsi öldürür məni. Sən bir dövlətli qızım, mən də fəqir bir oğlanam. Sənin yeri yurdun var, mən bir avarə çobanam. Sən bir dövlətli qızım, mən də fəqir bir oğlanam. Sənin yerin yurdun var, mən bir avarə çobanam. Thank you.
Mən yaralı aşiqəm, intizarın üzər məni. Bilirəm bu gözlərimi axtarıb gəzər səni. Gedirəm qərib kimi, bir də çətin dönəm geri. Heç unudan deyiləm o günləri, o gözləri. And içərəm əzizim, anamızın canına. Qanımı qataram mən məzlumların qanına. Bu dünyanın əsənə mənə də qalmaz. Aşıq öz yarından intiqam almaz. Bu dünyanın əsənə mənə də qalmaz. Leyli öz məcnunun çöllərə salma. Bu dünyanın əsənə mənə də qalmaz. Aşıq öz yarından intiqam almaz. Bu dünya nə sənə, mənə də qalmaz. Leyli öz məcnunun çöllərə salmaz. Sabah xeyir olsun Nisa. Hoş gəlirsən, hər zaman sən gələsən. Sağ ol, mənim əziz dostum, qardaşım var olasan. Təşəkkür edirəm dəvətin üçün, sabahınız xeyir olsun. Salamlayıram xanımımızı da. Çox sağ olun. Səhidə xanımı salamlayıram. Sən vallah yatıb qalır, bu günləri yatıb qalır. Özün ol, özün ol. Bu gün yatıb, əslin... bu günləri yatıb qalır. Bir qınamıram əslində səni, Cəmil, etiraf edim ki, bu günləri mən bilirdim ki, Elyar verilişdə olmayacaq. Yəni, sabah da olmayacaq və olmayacaq deyənə zəngli saatı daha erkənə qoymuşam ki, tez oyanım. Və birdən oyandım, gördüm saat 9.16. Saat 10:16 dəqiqə. İlk işim oldu ki, prodüserimizi zəng eləyim. Elşən, mən gecikirəm. Dedi, narahat olma, gecikməzsən, ev burdan yaxındır. Bir dənə onu bildim ki, əl üzümə su vurdum, dişimi fırçaladım. Paltarlar deyəsən, yolda giymişəm, xəbərim yoxdur. Elif, İnanıram. Belə elədim, qaçdım ki, bir dənə bura çatım. Çata-çata da xəbərləri atırdım, yolda çata-çata. Sağ olsunlar, biraz başa düşdülər, bir iki dəqiqə efirə gec başladıq deyəsən. Yəni, səni anlayıram, bilmiyorum, havadandır bu. Əslində çox sağ olun, mən sənə minnətdaram ki, əksər hallarda görürsən, bəzi aparıcılar olur, bəzi efirlər olur ki, səhər efirlərdir, canlı yayımdır, gecikirsən, normal idarə hal, etmirlər. Amma bəzi aparıcılarımız da var sənin kimi. Həqiqətən, mən dəfələr olub, bir neçə dəfəsinin qonağınız olmuşam, bir neçə dəfəsində olub, gecikmişəm hətta. Yenə bura girəndə sənin üzündəki o pozitiv auranı görmüşəm. İnsan fikirləşir. Doğrudan deyirəm, mən səmimi de insanam. Çünki mən də sizin kimi insanam. Mən də dəfələrlə səhər verişlərində olub qonağı olmuşam. Ümumiyyətcə mən səni uzun müddətdir tanıyıram, isə bilirəm o avravı. Sən yəni ona görə də. Ona görə də, yəni çox sağ ol. Yəni anlayışlı qarşıladığın üçün çox sağ ol. Minnətdaram. Bir də nə anlayışlı qarşılaya bilmirəm. Qoy deyim, Əlican qonağımız olmalı idi. Gənc, xətrini sevdiyim, istədiyim musiqiçi, müğənni. Əlicanı qonaq çağırmışıq. Və bilirik ki, Əlican da qonaq. Digər qonağı isə çox az danışan qonaq idi. Biz məsələn yükü verdik ki, beynimizdə əsas məsələn Əlicanı danışdıracağıq. Səhər zəng eləyəsən səhər 8-də ki, mən gəlmirəm. A, bax o... Aton yaxşı, anon yaxşı. Ay, qardaş, gəlmirəm nədir? Bugün orta verilişi deyil, axşam verilişi deyil. Və bir var, biz iki aparıcıyıq burada. Mən 3 saat da danışaram burada. Tək də 3 saat danışaram, bir mövzu tapacağım danışmağa. Amma qonaqla olanda məcbur qonağa sual verməlisən. Evet. Aparıcı da baxanda ki, tamaşçı da baxanda ki, aparıcı sual verir, qonaq cavab vermir. Belə anlaşılmaz bir vəziyyət qalır. Evet. Çox pis bir görüntü olur. Dedim, neyniyə? Ay Allah, neyniyə? Dedim, zəng elədiyimiz bir əlac var. Xanımlara zəng eləməyin, çünki xanımlara zəng eləsək. Tutaq ki, lap səydə, ay İsa, gələrəm, canımı sənə qurban. Biz səhər durub saçımı da aramalıyam, bir üzümü ənlikir, şanımı çəkməliyəm. Məsələn deyəcəm, Dedim, zəng eləyin kişilərə, ən yaxın dostumuz Əbdülxalid, Pərvin Lətifov, ağlıma gəldi, zəng eləyin. Bunlar da gəlmədilər, Allah canını sağ eləsin. Ofeliya Şabanova, xanımdır. Sağ olsun. Elşən dedi ki, yox, dedim, yox, Ofeliya nədir? Dedim, Ofeliya xanım, xanım da bir səhər durub bir saçına daraq çəkməlidir. Sən inan, sıfır makyaj, saçı axşamdan yuyub kimi bütün belə vış-vış saçlar, Yığdı gəldi efirə. Yəni, bizi həmən gün Ruslar demişkən, vuru kəs elədi. Sənin ki, mən də onu elədim. Vəziyyətdə. Sənin kirləşmədən. Çıxartdı vəziyyətdə. Amma mən gözləməzdim heç. Mən gözləməzdim. Mən dedim, xanımlara zəng eləməyin, xanımlar gəlməyəcək. Ofeliya Şabanova gəldi burada, salamlayıram buradan. Xətri əzizdir. Yoldaşını da salamlayıram. Az danışan qonaq da buradaydı. Az danışan qonaq da buradaydı. O gəldi, Ofeliya Şabanova burada. O problem də yaradır da, İsa, düzü. Deməli, bizim bir aparıcımız var, indi ah çəkmək istəmirəm. Aha. Deməli, deyir ki,
Bir dəfə deyir, bəs bir müğənni çağırmışam efərə. Biz yəni oturmuşuq bir yerdə çay içirik, o söhbət eləyir. Deyir, bəs bir qonaq çağırmışam efərə. Bu müğənni də yeni çıxanlardan deyir. Sadəcə musiqi məktəbində səhv etmirəmsə müəllim işləyir filan. Bu hamı ifaçısıdır, nədirsə. Yəni indi gec-gec etdirlər əsqır da. Ay Leyla, səni deməli hesab deyir ki, bəs deyir ki, bəs sual verirəm efir boyunca 2 saat canlı yayımdır. Mən də deyir, bəs Liza TV-nin vaxtında deyə bilərəm. Deyirəm, əlbəttə, əlbəttə. Hə. Bəs deyir, sual verirəm ki, filan filan siz necə oldu? Bəs müəllim işləyən bu qədər dövrü filan elədiniz, bu işləri gördünüz, nə mahnılar ifa edirsiniz, kliplər varmı filan, işi barəsində zat. Mən deyir bir 5 dəqiqə danışıram bu insana sual verirəm deyir. Bəli. Deyir təzədən yenidən mən bir 3 dəqiqəli danışıram buna sual verirəm deyir. Xeyr. Yaşamışam. Bir birinci reklamı idarə elədim. Bəs birinci reklam bitdi. İkinci reklam dedim ki, bəs izah elədim. Yenidən deyir eyni formada deyirəm ki, bəs filan filan yenə də bir sualı uzun uzadı eləyirəm ki, vaxt getsin də. Yenə sual verirəm deyir. Bəli. Vay, vay, vay. Xeyr, bəli. İkinci reklama gedir, çıxdı. Qışqırıq. Ay, baba. Dedim bir danış da. Benim ağzı tutum zorla açım ki, danışasam. Başımıza gəlib. Danış da. Başımıza gəlib. Leyla Rəhimova, salam verirəm. Yəni, aparıcılar üçün çox çətin situasiyadır. Leyla Rəhimovanın sənəti böyüdür də. Yəni, gözəl ifaçıdır Leyla Rəhimova. Bəli. Danışmaqla razı yox. Gəlir bura. Susur. Susur. Deyirəm ki, ay Leyla xanım, axı siz də aparıcısınız, MTV-də belə iş aparırsınız. Olur ki, sizin qonağınız gəlir. Deyirəm, qonaq sizin kimi danışmayanda nə edirsiniz? Belə deyir, mahnı oxuyuruq. Deyirəm, axı biz mahnı oxuya bilmirik. Ay, sadəcə biz mahnı oxuya bilmirik. Belədir ki, niyə oxudu, sən niyə oxumursan da orada? Mən gərə başlayayım. Başda, bala, başda. Kəmalə Nəbiyevə nə? Danış Kəmalə Nəbiyevə danışır. İnsandan gözəl oxuyursan sən, Aysa. Gərə başlayım. Gərə mütləq başlayım. Amma oxuyur da İsa bəy. Oxu. İndi gərə. Aranjıma deyir. Nisə xanım demişkən öpürəm sənətkarımızı. Mən həmişə utanardım ona. Salamlayırıq Nisə xanımı. Nisə xanımdasın var. Həmişə utanardım. Mən neçə yaşım var idi? 18 yaşım var idi. Gəlirdi məkan vardı o vaxtı Gülşən Qurbanov aparırdı. Allah gəni qədər rəhmət eləsin. Gəlirdi belə pən çıxmayacaq. Son proqram çıxmayacaq. Niyə əsirəm? Deyirəm, Nisə xanımdır. Deyir, qızım, oxa. Oxa bəli, dedim sənə, oxa sən gözəl müğənnisən. Nisə xanımın bir sözü var idi. Çox üzr istəyirəm, Cəmil. Biz reklamlara ayrılırıq. Qısa fasiləyə ayrılırıq. Dərhal sonra birlikdəyik. Bir tək mənmi yatamıram gecələri zülmətə də bilirsənmi qatamıram gecələri yorulmuşam gözyaşımdan ruhum yaşlı özyaşımdan nə unudu nə başımdan atamıram gecələri yuxum yoxdur bir tək mənmi yatamıram gecələri zülmətə də bilirsənmi qatamıram gecələri yorulmuşam gözyaşımdan ruhum yaşlı özyaşımdan nə unudub nə başımdan atamıram gecələri nə sən məni əndən alma nə gündüz gəl gecə qalma sevgi adlı dərya olma atamıram gecələri dərdəlindən bacalıram gündən günə Ucalıram dərgahına, ucalıram, çatamıram Gecələri nə sən məni məndən almam Nə gündüz gəl, gecə qalma Sevgi adlı dəryə olma, batamıram Gecələri dərdəlindən bacalıram Gündən günə kocalıram Dərgahına, ucalıram, çatamıram Gecələri Satamıram geceleri
yuxum yoxdur, bir tək mənim yatamırım gecələri. Zülmətə də bilirsən mi, qatamıram gecələri. Yaralmışam göz yaşından, ruhum yaşlı öz yaşından. Nə unudum, nə başından atamıram gecələri. Yuxum yoxdur, bir tək mənim yatamıram gecələri. Zülmətə də bilirsən mi, qatamıram gecələri. Yorulmuşam gözyaşımdan, ruhum yaşlı öz yaşından. Nə unudum, nə başımdan atamıram gecələri. Nə sən məni məndən alman, nə gündüz gəl gecə qalmam. Sevgi adlı dəryə olma, atamıram gecələri. Dərd əlindən bacalıram, gündən günə qocalıram. Dərgahına ucalıram, çatamıram geceleri. Ne sen beni benden alma, ne gündüz gel gece kalma. Sevgi adlı derya olma, batamıram geceleri. Derdelim ben bacalıram, günden güne bacalıram. Dergahına ucalıram, çatamıram geceleri. Bravo! Bravo! Teşekkür ederim. Necə gözəl mahnı, necə gözəl ifa, necə gözəl təqdimat. Həmişə tam dörd dörtlük. Təşəkkür edirəm. Bax, bu əziyyət çəkən insanlar, bir yaxud da düzdür, yeni üsulda həmişə eşitdirdi. Sarı köhnəyə dillər əzbəridir. Fərid ağaya təşəkkürümü bildirirəm yenə. Bu gözəl, bütün hər bir əziyyətini çəkən Fərid ağaya. Və əlbəttə ki, bu gecələr mahnısını Firuzə Səməd qızına təşəkkür bildirirəm. Sözləri möhtəşəmdir, bir əsərdir və musiqisi də bir əsərdir. Onu da Murad Zeynalan. Əsas insana təşəkkür etmədiniz. Əsas insana mən hər kəsin adından, tamaşaçılar adından Səidə Dadaşovaya təşəkkür edirəm ki, bunu bu qədər gözəl təqdim etmişsiniz. Cəmil də əminəm, çox ürəkdən mənimlə razılaşar ki, mahnı bayağı mahnı yoxdur, bunu hər kəs deyir. Bəli. Bayağı təqdimat var. Yəni, istənilən mahnını, biz bu mahnını aparaq bugün o belə-belə-belə-belə eləyə-eləyə oxuyan müğənilər var ki, kimlər ki, belə-belə hərəkətlərlə eləyirlər. Bu mahnını o günə salacaqlar ki, nə Fərid ağaya təşəkkür edən olacaq orada, nə Zemfira, kimi dediniz, unutdum adını. Firuzə Səməd qızına təşəkkür edən olacaq. Heç kəsə təşəkkür edən olmayacaq. Amma bəzən bizim ifaçılarımız, sənətçilərimiz belə, müğənilərimiz çıxırlar efirdə danışırlar. Bayağı ifaçılar dedilərinə görə yox, hı-hı, ha, yəni o toy ifaçıları, misal üçün biz də toy ifaçıları. Bəli. Azərbaycanda ümumiyyətlə bütün müğənnilər toy ifaçıları. Sözümün canı nədir? Çıxırlar ifaçılar, danışırlar ki, bəs filan kəs bayağı ifaçıdır, bayağı müğənnidir filan. Sözü və qüvvət, bayağı ifaçı yoxdur. Bunu sənətçilər əgər bu formada deyirlərsə, yəni insanlar nə düşünməlidir? Sıravi vətəndaş bunun üçün nə düşünməlidir? Bayağı ifa var, bayağı mahnı yoxdur. Bayağı mahnı haqqında, çox üzr istəyirəm, əksinə dedim. Bəli, bəli. Bayağı mahnıdan danışırlar, deyirlər filan mahnı bayağı mahnıdır, mən onu ifa edə bilmərəm. Bayağı musiqi, bayağı mahnı yoxdur. Söz də normal sözdür. Sözün bəsiti və yaxud da çətini ola bilər. Amma sözün də bayağılığı yoxdur. Bax, o sözü nə cür təqdim edəcəksən, söhbət ondan gəlir. Mənim çox sevdiyim bir mahnı var, doğrudan sevirəm. Çox insan bilir, o nə mahnıdır oxuyursun? Məsəl üçün, amma mən onu elə oxuyuram ki, dirsaydı, sən dir bir daha sevdir. Hansı mahnıdır? Məsəl üçün, Ceyran amandı Ceyran, halım yamandı Ceyran, üç gün vədə vermişdin, üç... Mən onu belə oxusam, Ceyran amandı Ceyran, çıqla çıqqın, bak dönün. Onun isə əlbəttə ki, mən onu necə təqdim eləyəcəm bir dəfə, bir toydayıq. Əvvəl yazınızda tin uşaqları bizim qrupu var idi. Siz indi də uşaqları inşallah sizi görmək istəyirik. Onlar bir, o sənin qara gözləri, sənin olsun sən. Biz onu elə gözəl oxuyurduq toyda, belə gözəl. Bir dəfə də gəliblər, biri gəlib, biri. O mahnını oxuyun da, deyirəm ki, hansı sənin qara gözlərin. Mən də başladım da, o sənin qara gözlərin, sənin olsun, sənin olsun. O istədiyini ala bilmədi sanki. Belə deyir, yo, o mahnı demirəm. Durum, nə bəşubi, o sənin qara gözlərin, sənin olsun, sənin olsun. Deyirəm, eyni mahnını oxuyuram da. Deyir, yo, biz onu eləyirik. Cəmaata onu elə idizdiriblər axı.
O deyir, onu istəyirəm. Abalam, insan... Sonra da deyirlər ki, millət bu formada düşünür. Deyir, sən millətin qabağına, xalqın qabağına yaxşısını da qoy, pisini də qoy. İnsanın zövqünü... Nə təqdim edirsən? Əslində, pisi daha tez götürürlər. Bunu lazım deyil. Biraz bəsitliyə qaçırır. Hər birimizin evində, Allah hamının balasını saxlasın, uşaq olur. 3 yaşında, 5 yaşında birinci sinifə gedənlər və birinci nəyi götürürlər? Evdə milyon dənə xoş söz dinən, bir dənə ağzından tutaq ki, söyüş çıxart, hop! Tutdu və yayırdı onu. Cəmiyyətdə də göstərəcək. Xaricə də gedəndə, dil bilməyəndə söyüşü bilirlər. Qonaq gedəcəksən, birinci o uşaq o sözü deyəcək. Bizim pis bir dənə, bu, çox üzr istəyirəm. Ki, insan orqanizminlə psixologiya... Bu təkcə insanlarda deyil, heyvanlarda da var, çox üzr istəyirəm. Evdə papuqa saxlayırsan, min söz deyirsən, öyrənmir. Bir söz deyirsən, onu tez öyrənir. Papuqayın var deyəsən. Yanaşma biraz şeydir. Bizim biraz, biz axı belə güləriz, danışanıq güləni, uşağı da nə öyrənməsi üçün. Demirsən, məndə elə şey yoxdur, şükür Allah. Amma nə var ki? O artıq... Var bu. Bir də deyilən ona, nə demişsin o gün, filan şey deyil, artıq uşaq pambıq kimidir. Bəli. Onu çəkir özünə dürməni elə deyirdilər də, yəqin belə də lazımdır. Mən burada cilalanmışam sənətçilərə, səni burada aparıcı gözlə görürəm, görürəm, susub deyəm. Biz icazı veririk, danışın, narahat olmayın. Öz efirimiz kimi narahat olmayın. Sənə də suallarım var, Emma. Verim sonra, verilişdən sonra mənə deyəcək ki, sən məni bura niyə çağırmısan? Mən niyə bura gəlmişəm? Sən məni bura niyə dəvət etmişsən? Mən Elyarın yerini tutmaq üçün gəlməmişəm. Elyar buradan da deyirəm, Gürcüstanda rahat ol. Sadəcə Elyar dünənləri gedəndə deyib ki, sən mən 2 gün burada olmadım, mən sənin yerində burada dayanmağa qonağa icazə verməmişəm. Birdən gəlib orada kimsə dayanar dünəndə. Dayandım Elyar. Bax, sənə bir sual vermək istəyirəm. Artıq görürəm ki, bu qısa müddətdə kifayət qədər qalmaqalların şahidi olmuşsan. Var, bəli, var. Bəs aldığın müsahibə zamanı olubmu ki, hiss eləyəsən ki, kimsə səmimi deyil, yəni səni yola verməyə çalışır və yaxud sual verirsən, indi Cəmil buradadır, Səidə xanım buradadır. Məsələn, sual verirsən, məsələn, ad çəkirsən filan kəs haqqında, danışır, Cəmil bilir sən nədir, Cəmil sənətkardır, sənəti dərindən bilir, belə oxuyandı, belə meydan girdi. Mikrofonu söndürən kimi deyir ki, mənə Cəmil lazım idi, mənə Cəmildən sual verirsən. Olurmu? Əslində onu deyən olmuyor. Məsələn, Cəmili misal çəkdim, burada bəli, olduğu üçün. Bəli, misal çəkdiniz. O qədər bəlkə də səmimiyyət yaramayıb, 3-4 dəfə danışdıqdan sonra o səmimiyyəti deyə bilər. Lakin, məsələn, qısa konkret mənə cavab verənlər olub. Məsələn, adını da çəkirəm. Akşin Fatihlə olan müsahibəm çox çətin idi mənə. Haradasa 7-8 sual verdim həmin şəxsə, sadəcə bəli. Xeyr. Akşın Fatihin danışdığı verilişlər var da, Zarin Əbioğlu ilə dostu. Aha. Çıxır orada, danışır. Yəni bu ssenarilər qururlar, onlar, yəni danışırlar, yəni gündəm eləyirlər. Yəni onun danışdığı xüsusi verilişlər var. Xüsusi bəli verilişlər var, digər verilişlər çox da maraqlıdır. Maraqlıdır, ay bala, müğənnilərə... Hər şey maraqlıdır. Əlbəttə veriliş maraqlı olmalıdır, niyə maraqlı olmasın? Müğənninin marağında elə sırf veriliş maraqlı olmalıdır ki, mən ora çıxım. Və oxumaqla bərabər insanlara öz fikirlərimi çatdırım ki, mən bu cür düşünürəm. Əlbəttə ki, fikir bildirmək önəmlidir. Amma məncə, qabaqcadan qurulan ssenarilər onun daha çox marağına gəlirdi ki, yəni mənə bəli, xeyir, aha, kimi qısa konkret cavablar verir. Amma heç düşünməzdin ki, o elə danışar. Bəli, mən düşündüm ki, özəlliklə də həmin vaxtlar yeni duetlər çıxırdı. Mən də düşündüm ki, yəni PR ola bilər də, danışar. Özü də sizin kanal üçün, bu veriliş üçün çəkirəm də, baxılan bir veriliş. Sən demişdinmi İsa üçün? Bəli, bəli. Bəlkə də ona görə danışmayı. O da ola bilər. Bəlkə də ona görə danışmayı. Çünki heç mən onu efirə də vermədim, sənə düzünü deyim. Nə bilim, baxıram da kimləri verim, kimləri verməyim. Materiallar gələndə mən də oradan seçirəm. Kimləri qonaq dəvət edir. Məsələn, bu sezon boyu biz heç vaxt Akşın Fatihə qonaq dəvət etməmişik. Ola bilər, bəlkə məsələ ona görə. Bəlkə də o hiss eləyir, məsələn, bu enerjimi alır Akşın Fatih, ona görə də elə adını çəkəndən sonra elə canı sağ olsun, uğurları bol olsun. Gözünüz necə açıq sözlüdür isə. Uğurları bol olsun. Baxıram, trendlərdə onsuz Akşın Fatih trend yaradı. Bu trendə girirsən, bütün birdən 30-a qədər Akşın Fatihdir. Yəni, özünü orada görən sənətçi, orada xoşsa qoy, elə orada da olsun. Trend hər bir şey öz yerində, öz axarı ilə gedir. Amma insan çalışmalıdır ki, ümumiyyətən, yaddaşlarda və ürəklərdə gözəl qalsın, gözəl danışıqı ilə, musiqiləri ilə. Onlar söz xirdarıdırlar.
Onların çox gözəl kəlamları var. Mən eşitmişəm elə axşam fəaliyyətində. Meyxana deyir mi indi? Baxın, doğrudan ki, gözəl meyxana. Əslində çox məclislərə artıq getmir, azaltmağa başlayır. Mən müğənnilik kimi artıq tanıdım. Artıq müğənnilik kimi. Amma biz hamımız onu elə söz qüdarı kimi tanıyırıq. Ay, sağ ol, biznesdə var, biznesdə var, haqlısan. Məncə elə bir insanlar, məncə yaddaşlarda qalacaq. Sırf elə hə, yoxdur desə, amma onlar da trend sadəcə indiki devrə görə ayaq uyğunlaşdırırlar. Amma yəni belə insanlara illərdir artıq öz sözünü, söz sənəti ilə deyən insan, məncə artıq qəlblərdə yerlər tutulur. Mən də doğrudan istəyirəm, hər kəs qəlblərdə qalsın, ürəklərdə qalsın. Amma arzum odur ki, trend, tarixdə sənətkarlar qalsın, tarixdə sənəti olanlar qalsın. Digərləri ürəklərdə, qəlblərdə, harada qalırlar qalsınlar. Səidə xanıma trend lazım deyil. Əsas tarixdə qalmaqdır, mən düşünürəm. Bir sənətçi çalışmalıdır ki, səhifəsini açanda bir normal bir şey çıxsın adamın. Yəni, mən əminəm ki, bugün hətta zaman gələcək, mən əminəm ki, bizim musiqi ədəbiyyatı dərsliyində bugün bizim karifeylərimiz orada yer alacaq. Mən buna əminəm. Çünki onlar hal-hazırda, bilirsiniz, Azərbaycanda belə bir fikir vardır. Yəni, öləndən sonra dəyərin bilinir. Dünyadan köçəndən sonra qiymətin bilinir. Məsələn, mən baxıram, reklam ayrılırıq. Mikrofonu kimdə işləmir, tutma. Cəmil Əfəndə demir, mikrofonu xaric edirəm. Dünya ulduzlarına baxırıq. Gəlin, bugün baxıram, mən çox oxuyuram da dünya bu şeylərini, bu bütün olan şeyləri də mənə maraqlı olan. Məsələn, Selin Dion bugünkü gündə çox çox dəyərli bir legendadır. Əfsanədir o. Mən belə insanlara baxıram. Əslində isə, bu insan biraz səsində xırıltı oldu. Nə günə düşdü? Bizim o qədər gözəl sənətkarlarımız var ki, hal-hazırda Allah canlarını sağ eləsin. O qədər gözəl sənətkarlarımız var. Düzdür, barmaq sayı qalıblar. Amma əfsuslar olsun ki, sənin sözündə çox böyük həqiqət var. Bir mənalı olaraq bu belədir. Yəni, bizim bir sənətçimiz, sənətkarımız dünyasını dəyişəndən sonra deyirik, vaxt getdi. Aygün bəylər. Aygün bəylər, o qədər gözəl sənətkarlarımız dünyanı dəyişiblər. Ondan sonra da bir neçə ay, bəlkə də bir il onun mahnılarını paylaşırlar, gündəm eləyirlər, mahnılarına video çəkirlər, trendə salırlar. Bunu sağlığında elədir. Lab heç deyək ki, misal üçün, çox özür istəyirəm, misal üçün deyək 80 yaşına çatmış bir sənətkardır, heç bunun ehtiyacı yoxdur sənin eləyəcəyin reklamdan, getsin o pul qazansın. Sən onun haradasa paylaşsan səhifəndə filan, o gedib ondan pul qazanmayacaq. Onun heç bir gəliri yoxdur oradan. Sadəcə o onun üçün, yaşamağı üçün bir stimuldur. O, onun sənətkarlığını təsdiq eləyən, onun yaşamağı üçün bir stimuldur ki, o fikirləşir ki, mənim xalqımın mənə verdiyi dəyərdir bu. Yəni, mən 60 ilimi, 50 ilimi bu sənətə verdiyimə görə peşman deyiləm. Yəni, bu sənətkar bunu desin sağlığında. Yoxsa, ölüm döşəyində peşmançılıq hissi keçirməsin ki, heyf o illərimə. Neçə əsr gəlirik, az da olsa da. Neçə əsrlər sən dünya ulduzlarını tanıyırsan və illərdir qalır o. Bax, Modern Talking-dən tutmuş, Gypsy King, nə bilim... Bəli. Neçə illərdir, neçə illər Cher-ə baxırıq, Cher. Neçə illərdir ona baxırıq, buna baxırıq. Qalıb da, tarixdə qalıblar. Amma indiki müğənilərin hansı tarixini açasan, hansını nümunəyə götürəsən? Biz hansını nümunə götürürük? Olacaq, olacaq. İndi hal-hazırda elə sənətçilərimiz var ki, onlar tarixə düşəcəklər. Mən başa düşürəm səni. Mən demirəmi sənətkarlardan, mən... Yox, indikilərdən düşəcəklər səhidə. Yox, etini dönüb oxuyanlar lazımdır. Bəli, zaman lazımdır sadəcə. Yox, balam, elə deyil, yox, Cəmil. Bir 50 il sonra, indi Allah öpəşidə qozalacaq, olacaq, olmayacaq, Allah biləcək. İnsan sənət olacaq. Amma olacaq, olacaq. Ona zaman lazımdır sadəcə. Niyə razıyam, Cəmil? Çünki get-gedə daha da pisliyə doğru gedə bilər. Düz deyil. 10 il bundan sonra fikirləşəcəksən ki, 10 il bundan öncə daha gözəl idi. 30 il oxuyuruq, gördük. Səidə xanım da haqq var o cəhətdən ki, günü-gündən pisliyə gedirik, günü-gündən bayağılığa gedirik. Amma bunun qarşısında Cəmil də çox haqlıdır ki, çıxır. Sadəcə bir misal var ki, sənəti olan kənarda dayanmağı sevir ki, dəvət alınsın. Digərləri çıxa bilmirlərsə, qardaşım, ala bu pulu məni çıxart, ala bu telefonu məni çıxart, ala bu bahalı ətri məni çıxart. Yəni, hər vəclə özlərinə yol atmağı bacarırlar. Yedizdirirlər də ki, budur. Səid deyirəm,
Cəmil haqlıdır. Cəmilin sözündə də haqqı var ki, var, bugünkü gənclər istedadlılar həddindən artıq çoxdur. Amma kimə nə çəkir? Üzə çıxa bilmirlər. Üzə çıxmaq üçün bəlkə də şərait yaranmır. Məsələn, elələri var ki, mən bir-iki dəfə TikTokda görmüşəm, qarşıma çıxıb. Ay Allah, səsinə vali olmuşam. Baxıram ki, özü də paylaşmayıb. Kimsə bəyənib paylaşıb. Ad yox, soyad yox, sadəcə ki, infanı vurulmuşam. Bir onu da götürüb paylaşanda gələ bir normal formada bir yazsan filan kəs, o filan kəs, falan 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 təqdim eləyəsən. Axtarmışam kimdir də bu, hamı şəhərlə yazıb bu kimdir, bu kimdir, bu kimdir. Ayısı, bax o. Bax, var, yox, Cəmil haqlıdır. Mənə elə sənətçilər arasında da Cəmilin məsələn bir gözəl mahnısı var. Neçə dəfə qonaq olub, hər dəfə o mahnı oxuyur və hər dəfə oxuyanda çox müasir tərz dəbli bir mahnıdır. Bəli, mən hər dəfə deyir ki, bu tamaşaçısını tapmır. Vaxt varmı indi biz o mahnı Cəmildən alaq? Hansı mahnıdır? Səhv etmirəmsə kimə nə deyirsən? Muxtar Abuseynov. Muxtar Abuseynov. Bəli, bəli, Muxtar Abuseynov mahnısını hazırda almağa vaxtımız varmı? Görsən var, amma nə olsun, kimdir? Biz istəyirəm birlikdə o mahnı. Çox müasir, çox zövqlü, keyfiyyətli. Bəli. Bayağılığın bısı yoxu, belə bəli. Heç bir hərfi yoxdur o mahnıda. İstədiyiniz nəticə. Amma istədiyim nəticə qəti surətdə. Çünki amma qanarar baxımından, maddiyyat baxımından ən çox vəsait xərclədiyim mahnıdır. Ən çox xərclədiyim. Qoy gəlsin o mahnı. Ona görə canım mənim. Bir indiki Bu
bilər. Süper. Deməli, efendicəm. İcazə versəyin, mən bir şey deyərdim. Deyəcək sözləri var. Buyur. Əslində, bax, bu musiqiyə görə, aranjmana görə, sözlərə görə, Muxtar abi Hüseynova minnətdarım. Biz də təşəkkür edirik. Nə demək istəyirəm? Mən bu mahnını ifa etmişəm bir neçə ilə bundan öncə. Bu tərzdə olan bir neçə musiqilərim də var. Amma mən özümü, fərqliliyimi nədə görürəm? Mən bacardığım qədər, demirəm, rock oxuyuram, caz oxuyuram. Amma bacardığım qədər bir neçə janrlarda, yollarda, belə normal, deyək də, sənətçi bunu etməlidir. İfa etirəm. Amma əksər sənətçilər, mən əksər hallarda deyirlər, böyük sənətkarlarımız da daha doğrusu bu sözü mənə deyiblər ki, sənin xoşbəxtçiliyin ondadır ki, plastilin kimisən. Yəni, istədiyin formada estradanda ifa edə bilirsən, bacardığın qədər. Mən muğam sevirəm, xanəndə deyiləm. Sadəcə sevdiyim üçün oxuyuram və bilirəm ki, xətər yetirmədən, zələr vurmadan, ziyan vurmadan nə muğama gözəl bir o formada ifa edirəm. Toy mahnılarında o dediyimiz kimi də, əslində yenə də deyirik də, bayağı musiqi yoxdur. O bayağı dediyiniz musiqiləri də ifa edirəm. Hər formada bir toy, mən bəli, toya girməlisən, sifariş 14-15 yaşımdan toyxanalarda böyümüşəm. Orada bayağı musiqi də ifa etmişəm, orada muğam da ifa etmişəm, orada lazım olub estrada mahnılar da ifa etmişəm, bəstəkar musiqilər də ifa etmişəm. Yəni, bacardığım qədər əsas nədir? Əsas odur ki, sən xətər yetirmədən bir bəstəkar mahnısını oxuyursansə, ona zərər, ziyan vermədən, bəstəkar onu necə duyub yazıbsa, sən onu o cür təqdim eləyəsən. Yes. Söhbət ondan gedir. Yenə də təqdimata gəlib çıxırıq. Yəni, deməyim o idi ki, fərqliliyim, özəlliyim doğrudur. Olur. Yəni, qədrimi bilirəm. Özü sənin, sən axı bu devrin adamı deyilsin. Sən devrində olan insanlar rəhbət edir. Bir məqam var, əsas məqam. Mahnı gedəndə Səidə xanım deyir ki, mən bu mahnını Cəmildən istəyirəm, Cəmil vermir ki, vermir. Zarafat edirəm, ha? Yox, estağfurullah. Deyir, öz mahnımdır. İstəyirsən, get pulunu ver, al. Yox, belə deyib Cəmil Belə söz demir. O gidir, yəyin, haçan istəyir, götür, oxu. Əslində, hə, oxusun, Səidə xanımı istəyir, bunu sonra xanımıza istəyir. Çox xoşuna gəl bu mahnı. Aa, bir neçə sənətçilərimiz düşüblər mahnı bunun üstünə belə çıxır. İndi sevdikləri üçün, əslində mən də heç vaxt, heç bir zaman mahnılar haqqında, belə ifaçılarla, dostlarımla əsasən də heç vaxt sözüm çək gələ bilməz. Neçə ifa etmişsən mahnını? Artıq, yox, bir 6 il olar. Aa, onda rahat verə bilərsən. 6 ildən də çoxdur. 2 il bundan da bax eşitmişdim. Rahat vermək olar. Adətən müğənnilərin yeni mahnısı çıxanda, onun mahnısını ifa etmək istəyəndə, özüm deyirəm ki, qurban olum, hələ heç ili çıxmayıb bu mahnının. Qoy bir ondan qazansın. Mən dəfələrlə başımıza gəlib, yəni mən mahnı ifa etmişəm, əsasən də papürlər yazdırmışam. Vay, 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 başı bəlalı. Sənətçilərimiz deyiblər ki, yəni ilk dəfədə mahnını təqdim edirəm. Bugün YouTube-a yerləşdirilib, girmişəm, məclisdə ifa edirəm. Sənətçilərimizdən deyiblər ki, bəs Cəmil, onlar bunu ifa edim. Sözündən də keçə bilməmişəm, demişəm qurban. Niyə yox deyə bilmirsən, mənə maraqlıdır. Yox, bəzən deyirəm. Əvvəllər demirdim, amma bəzən artıq deyirəm. Bu yaxınlarda da belə bir şey oldu. Çox, yəni icazəsiz olduğuna görə xoş gəlmədi Kim mənə. Kim etdi? Yox, ehtiyac yoxdur onu deməyə, mənə elə gəlir. Sadəcə ifa etmişdi. Hə. O uşaq da dostumuzdur, sənətçimizdir. Tanıyırıqmı? Bilmirəm, vallahi ola bilər, amma ki, yəni sadəcə icazəsiz ifa etdi. İcazəsiz ifa etmişdi o öz yerində. Sonradan dedi. Heç bir problem yox idi. Mahnı da mənim mahnım deyildi. Sadəcə aranjmanı mən etdirmişdim, papır idi. Xərcini sən çəkmişsin. Xərcini mən çəkmişdim, ifa etdi, dedim halal xoşun olsun, ifa elə. Sadəcə YouTube-a yerləşdirmə, o təkcə mənim kanalımdadır. Belə çıxmasın, hamımız bilirik ki, YouTube kanalından da gəlir-gəlir. Gəlirə görə də deyil sadəcə, yəni təkcə o deyil də. Sən mamazlıq birəsin, mən, yəni bunu dedim də, yəni ki, YouTube-da olmasın, başqa harda olur olsun. Ona görə bir neçə ətrafımızda dostlar yığdılar, hətta elə insanlar yığdılar ki, mən onların sözündən heç bir formada keçə bilməyəcəyim insanlar yığdılar. Artıq üzülülərinə sağıblar birini. Heç bir formada onların sözündən keçə bilməyəcəm. O uşaq da maşallah. Hədə ən azı elə bir dənə Bahar xanıma yığsa ki, Bahar xanım desə ki, Cəmil, yox deyə bilərsən mi? Hamıya yığdı, dedi, amma hamı yığdı, mən hamıya yox dedim. Çünki məcbur qaldım buna. Çünki misal üçün, İsa məni yığıb, mən İsa'ya yox demişəmsə, İsa'ya yox demişəmsə, ardıca mən Səidə xanım məni yığanda, mən məcburam Səidə xanıma da yox deməyə. Çünki ona hədəsəm artıq sən məndən incəyəcəksən. Çox sevirəm insanlar yox deyə biləndə. Bir misal var hətta. Sən məndən incəyəcəksən. Hə, bizim hədə nə oldu? Mənim sənin qədər hörmətim var. Dilbər də məni yığdı hətta ona Allah, görə. Allah, ölkədə adam qalmayıb. Deməli, Dilbər də məni yığdı. Dilbərdən də, yəni, buradan ona öpürəm, bağrıma basıram. O mənim əzizimdir. Həqiqətən Dilbərə çox istəyirəm. Həqiqətən çox istəyirəm, çünki o dostluğa layiq olan bir insandır. Hə, onu ümumiyyətcə sənət camiyasında hamı çox istəyir, bir mənalı. Dilbər
Yəni onu çox istəməyən adam yoxdur. O da yığdı belə. Dedim inan ki Dilbər, yox demişəm də. Yox demişəmsə sadəcə YouTube üçün demişəm. Yenə də deyirəm. Belə də ki sən deyirsənsə qurbanlı sənə. Hə də oxuda gərək YouTube-a qoyasan. Sadəcə demişəm. YouTube-a qoyasan. İndi də hə desəm. Bu nə inatdır, bu nə üzdülüydür insanlarda. Nəyi sevdin? Bir misal var. Deyir necə oldun? Bu yola düşdün. Deyir mən sadəcə heç kəsə yox deyə bilmədim. Ona görə sən deyir əgər yox deməyi bacarırsansa, əmin ol günan ki sən 100% istədiyinə nail olacaqsan. Sadəcə insanlar yox deməyi bacarmalıdır. Yox deməyi bacaran insanın mən əminəm ki uğuru mütləq olacaq. Bəli, bəli, mən. Cəmil onsuz uğurludur. Mən Cəmili əvvəl tanımırdım. Əvvəl ancaq Bahar Lətif qızının yanında tanıyırdım və beynimdə ayrı cür formalaşmışdı, etiraf edim. Yəni başqa bir insan formalaşmışdı da. İlk dəfə Cəmil burada qonaq dəvət olanda dedilər Cəmil əfəndini qonaq dəvət eləyir. Dedim, eləyin. Görək elər. Görək nədir də, görək nədir. Bir materialına baxın, bir toxunum, görüm nədir bu. Gəldi, gördü, yox. Bir əmması var idi. Yəni, o təbliğatdan gedir söhbət, yəni tanıtımdan gedir söhbət. Bizim tanıt, bizə tanıdılan Cəmil, o Cəmil deyil. Cəmil başqa ifaçıdır. Solo çox gözəl ifaları var. O tanıyan, bu tanıyan, dedim elə çağırı nə vaxt bizim vaxtımız onun var. Onun nə gözəl mağazanıyır. Qonaq gəlsin studiyamıza. Biz Bahar xanımla ifalarımızı duet şəklində təqdim edirik. Əksər hallarda görürsən ki, yəni bu repertuarlar, misal üçün bir referə düşürük, çünki duetlərimiz bir-birinin ardınca bir neçə yaxşı artıq tək çıxdın, artıq tək özünü təqdim etdin. Niyə? Bax, mən Bahar xanımı dünyalar qədər sevirəm. Bəli. Amma mən dinləmirəm onu. Yəni sevməyinə doğrudan sevirəm xətrini. Onun həyat hekayəsini bilirəm. Yəni dinləyib space-dən danışıram mən. Hətta o vaxt bizim mənim həmkarım Vüsalə Vüsalə Kərimovanın verilişində, yəni onun bir verilişində bir mən 2017-ci, 16-cı, 15-ci ildən danışıram. Yəni mən onu dinləyib hönkür-hönkür ağlamışam. Yəni insanın taleyini bilib onu sevməmək artıq mümkün deyil. Yəni onun nə qədər güclü, nə qədər iradəli bir xanım olaraq ayaq üstündə tək dayanıb və bu gün o boyda insanlara, ailəsinə, qohumlarına dəstək olmağını bilirəm və ona sadəcə alqış, sadəcə dinləmirəm. Mənim dinlədiyim tərz deyil. Amma mən sənə bir şey deyim. Bizim sənətçilərimizin içində bir neçə barmaq sayı tamaşaçı sevgisini çox qazanan insan var. Onlardan biri Bahar xanımdır. Bilirəm. Bilirəm. Və onun mən illərdir Bahar xanım. Mən də sevirəm. Bir ailə kimi dostluğumuz, münasibətimiz, yəni qan qohumluğundan belə yaxınlığımız var. Onu qoyduq kənara. Heç mənim doğmam olmasa belə mən bunu haqq olaraq deyirəm. Gözümlə gördüyümü deyirəm. Yəni biz birlikdə məclislərə gedək, efirlərə gedək filan. İnsanların, tamaşaçıların, xalqın görmüşəm. Sevgisini görmüşəm. Hələm-mələm sənətçiyə, sənətkara. Bu qismət olmur. Yəni bilirəm, bu mümkün bilirəm, deyil bilirəm. Də. Yəni Bahar xanım bilmirəm ürəyinin gözəlliyi həqiqətən də üzünə yansıyır. Səsinin gözəlliyi, söhbət ondan gedir ki, yəni xalq insanlıqdan da buradan gəlir. İnsanlıq da burada. Burada hər şey, yəni Bahar xanımı təkcə o deyil. Elə Əfruzənin qonağı idi Ayırbədə Ulvira xanımla bir yerdə. Yəni orada da baxdım, doğum günü idi anasının, səhv etmirəmsə, Allah ömür versin, Allah can sağlığı versin. Kəbrə xala, əllərindən öpürəm. Allah can sağlığı versin. Maşallah, yəni tanımağına deməyim ki, artist deyiləyim, mən tanımıram, bəyənmirəm, sevmirəm. Yox, gördünüz, səmimi danışıram ki, detallarına qədər bilirəm, izləyirəm. Bəli. Sadəcə dinlədiyim musiqi o musiqi deyil deyənə, janr o deyil deyənə, Cəmli də o tərz tanıyırdım. Amma Cəmili solo ayrılmayıblar, ayrılmayıblar. Mən bayaq onu deyirdim isə. Duetləri var, gedirlər toyda. Bəli, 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 davam eləyir inşallah. Ola bilər yenə təqdim eləyə inşallah. Amma inşallah. Bir iki seçimlər. Qazanc bilirsən, Cəmili çox gözəl anlayıram. Bugün hər bir müğənninin qazancı toydan bax oxudu da burdan yuxularına gəlsən mahnısını Muxtar Hüseynovun. O mahnı Cəmilə pul qazandırmır. Bəs bu adam giyməlidir, yeməlidir, geyinməlidir, gəzməlidir, birinin toyuna getməlidir, birinin yasına getməlidir. Birini zəng eləyir ki, müğənni sən Cəmil mənə bir 5 manat kömək eləyə bilərsən. Bu zəngləri yəni bilirəm, bunlar hər bir olduğuna görə müğənni qazanmalıdır, səhv mi deyirəm? Bəli. Yo, əslində mən bunu bütün sənətçilərə məsləhət görərdim ki, əgər reklam var. Qısa fasiləyə ayrılırıq, dərhal sonra birlikdəyik, söhbətimiz çox maraqlı gedir. Niyə görə, ay Səidə xanım, qırmızı alma datda olur? Niyə belə bir mahnı oxudunuz? Adəm alması deyib də. Yəni, məcən bu mahnı çox bir özəl bir mahnıdır. Bunun gözəl də tarixçəsi var, Uluqbek Rahmatullayeva.
təşəkkürümü bildirirəm. Spasibo başlayım. Zatakul prekrasni padaruk. Mənə hədiyə etdi bu mahnını. Dedi ki, çünki orada YouTube-da imkan vermirlər. Axı, özünüz bilirsiniz. O videosu çəkdim, təşəkkürümü bildirdim. Ondan sonra ya, bu da bizim çox dəyərli dostumuz Tərlan Novxanın təşəbbüsü ilə Ulubek Rahmatullayev gələdi. Bura biz üçlük danışdıq. Sadəcə biz məndə yoxdur da belə o göstəriş ki, ay baxın mən kəsdən danışdım, belə elədim, elə elədim. Məndə o şeylər yoxdur. Əl əfsuslar ki, yoxdur. Çünki çox naq da yoxdur. Əslində elə biz gərək göstərək ki, baxın biz belə şeylər insanlarla görüşürük, biz belə insanlarla ünsiyyətdə oluruq. Biz səhnələr görmüşük, biz qarifeylər görmüşük doğrudan. Bunu eləməmişik deyə bugünkü gündə bir çoxsun meydan oxuyur. Hı-hı. Amma normalında əsl sənətə bağlı olan insan heç vaxt özünü bəyənməz. Niyə? Musiqisini bəyənməz. İnsan hər dəfə bəyənməməlidir. Çünki bugünkü gündə mən bu musiqini bəyəndimsə, artıq hədi, buna kifayətlənirəm ki, hə, budur da, hə, hamı bunu sevəcək. Yox, buna kifayətləndirmək lazım deyil. Normal insan həmişə gerək özünə, özünüzdən danışaq, yəni siz özünüzü bəyənmirsiniz? Yox, bilirsiniz nə barədə? Bəli, mən məsəl üçün, mən heç vaxt özümə qulaq asmıram. Aaa. Mən sevmirəm, hətta oxuya, bəzi mədələr baxdığınız sayıda səhə göstərdilər efirdə o günlər. Deyirəm, doğrudan, hə, şey, deyirəm, heç vaxt var, heç vaxt olsa belə, nəyin? O evlər yandısa belə, mən sevmirəm. Bax, siz özünüzü sevmirsinizsə, bəyənmirsinizsə. Yo, tamaşaçı niyə sizi sevib baxmalıdır? Mən sevirəm özümü. Yo. Mən sevirəm Allahın mənə verdiyi. Elədi ki, əgər özünü bəyənirsə, sonradan inkişaf etmir. O pillədə də qalır. Özündə nə qədər səhvlik tutduğunu tamam, razıyam. İnsan həmin zaman inkişaf qüsurları axtarırsan özündə. Ona görə Səidə xanım məncə düz yoldadır. Mən sevirəm özümü. Necə? Mən sevirəm ki, Allahıma şükürlər olsun ki, bugünkü gündə sağam, salamatam. Məni Allah vallahi bu yaşda da belə belə qəşəng, təravətli, gözəl saxlayıb. Maşallah olsun. Niyə sevirəm özümü? Sadəcə müəyyən şeylər var ki, mən ona özümə tənqidlə yanaşıram. Mən əksinə, bax itiraf edeyim, bizim komanda bilir, hər gün axşam mütləq otururam YouTube-da, Kanal S-in YouTube kanalında verilişimizə başdan sona kimi baxıram. Görüm orada nə isə fəyətdir. Aysa, mən də baxıram. Eyni mövzuya gəlirsən, də qüsur axtarırsan. Qüsur axtarırsan, o inkişafın özüdür. Görüm, nə danışdım? Yəni, axtarıram ki, nəyi fərq eləyə bilər. O inkişafın özüdür, xanım nəyi deyir? Xanım deyir ki, əgər tamamilə razı olsan özündən, desən ki, mən tamam, baxmıram. O inkişaf olmayacaq artıq. Mən özümə belə baxmıram. Ayda, nə super oxudu, nə bugün saydı, nə qəşəng görünür. O nöqtə ilə baxmıram özümə. Baxıram ki, ay Allah, bugün belə bəzənmə, yox, o verilişdə bu cür bəzənmişdin. Bunu dedin, ya məsəl üçün əlvi belə qoydun, bugünkü gün nə bilim, artıq bu cür nə ancaq özümə baxa bilərəm. Maşında özümə sevmirəm qulasma. Tamamilə başqa bir musiqiyə qulasıram. Kimi dinləyirsiniz? Maşında avtomobildə gedərkən Səidə Dadaşova özünü dinləmir, bəs kimi dinləyir? Mənim mən maraqlıdır. Deyim, mən ümumiyyətcən maşında mən mahnıya qulaq asmırsınız. Mən sözsüz musiqiləri sevirəm. Aha. Bu bir. Sakitləşdirici, relax. Bəli. İnstrumental. Söz olmasın musiqidə. Çox instrumental. Başqa bir, hə, başqa bir tərzdə bir mahnıları qulaq asıram. Var, telefonumda var müəyyən sevdiyim ifalar var, qulaq asıram. Sırf amma özümdən başqa istəyirəm. Amma sənətçilərin məncə ortaq yönüdür. Çoxundan soruşuram, özlərini dinləmirlər maşınla idarə edirlər. Mən inanmaram. Mən necə dinləyirəm isə? Yəni bir mahnı yeni ifa etmişəmsə onu 2 gün dinləyirəm. Onu da səhvləri axtarmaq üçün. Belə hə, yeni mahnılarımı, yeni mahnılarımı maksimum 3 gün, 3 gündən sonra yəni qəti surətdə. Baxıram ki, maşında necə səslənir. Belə səslənməsin, filanın qüsurlarını axtarıram. Səhvinədir, düzünədir, ondan sonra... Dəfələrlə, müğənnilərlə münasibətim yaxşıdır da. Yəni, olur ki, haradansa gedəndə mənim avtomobilim yoxdur deyənə, idarə edə bilmirəm deyənə, deyirlər, otur, mən aparım səni falan. Oturan kimi hansı müğənninin maşına minmişəmsə, ilk qoyduğu öz mahnısı olur. Yox. İlk səsləndirdiyi mahnı, gözləyirəm ki, bu mahnı qutarandan sonra... Onu məndə görə bilməzsən. Gözləyirəm ki, bu mahnı qutarandan sonra bir başqa mahnı gəlsin. Bu mahnı qutarır, başqa mahnısı başlayır. Sən bu dəqiqə baxarsan, mən maşında nəyə qulaq asıram?
verişdən sonra var elə sənətçilərimiz ki, dayanmadan özünə qulaq asır. Həddindən artıq çoxdur. Hətta mən sənətçilərini də tanıyırlar. Sənətçilərimiz var ki, sənətçilərimiz var ki, yeni mahnısı çıxır, yol boyu ancaq o mahnını dinləyirlər. Ancaq o mahnının təsiratı altındadırlar. Var belə sənətçilərimiz. Çıxan kimi atırlar WhatsApp-a birinci elələri var. Səs yazma studiyasından. Yeni mahnımda qulaq as falan. Bu gecələr mahnısı çıxdı. Sırf o qədər onun sözlərinə diqqət yetirməyə. Maşında qulaq asım ki, maşında necə dinlənir? Mənim yoldaşım daha çox sevir qulaq asma maşında. Onu da qulaq asdıram, bir də görsün ki, deyirəm, söndürdü daha, hə, yaxşı. Mən elə bir özümü utanıram qulaq asmağa. Ya mənə bir səhər gəlir. Bəs mənə maraqlıdır. Kimin sizin repertuarına müraciət etmək istəmişsinizmi? Yəni ki, mənim başım bəlalar çəkib onu. Aha, maraqlı yerə toxundum deyəsən, Cəmil. İcazəsiz ifa etmişəm bir neçə dəfələrlə. Kimin mahnısını? Hətta, nə bilim, YouTube-dan sildirmək istəyiblər. Kimin mahnısını? İfa etmişəm Zemfira İbrahimova. Hansı mahnısını? İfa etmişəm Əflatun Qubadov. Aha. İfa etmişəm. Sonra kimlərin mahnısını ifa etmişəm? Amma dövrən dönüb də bayaq da deyirdi ki, məndən icazəsiz oxuyurdular. Yox, indi Cəmil... İfa etmişəm. Yəni, kim YouTube-dan sildirmək istəyir? Zemfira mı? Elə özləri də yəqin, öz YouTube yox, kanalı. Zemfira xanım etməmişdi onu. O, Əflatun müəllimin xoşuna gəlməmişdi, YouTube-dan sildirmədi. Yəni, elə bir şey olmadı. Narazıçılığını sadəcə bildir. Sadəcə narazıçılığını bildir. Çünki 20 il bundan öncə bəlkə ifa etdiyi indi bəli, ölən bunun dərdindən. Ölən bunun, ölən bunun. O mahnını Əflatun müəllim, özür istəyirəm, onu 6-8 ritmində oxumuşdu. Ölən bunun, ölən bunun, ölən bunun dərdindən. Belə oxumuşdu. İndi bütün xalq da onu Əflatun müəllimin ifasında sevib. Mən özüm də onu ifasında sevmişdim. Sadəcə biz biraz başqa tərzdə onu ifa etdik. Nasıl tərzdə? Biraz daha... estrada ritmində oldu. Estrada çox başqa tərzdə. Bəli, başqa cür oldu. Onda biraz başqa şeylər yaşanmışdı. Onu Vəfa Şərifov aranjman etdirmişdi. Sonra dedi, bəli. Dedi, Cəmil, mən ifa etmirəm, onu sən ifa elə. Bəli. Yəni, elə oldu. Yəni, mən mahnını özüm götürüb aranjman etdirməmişdim. Yəni, vaxtımız varmı indi alaq, yoxsa reklama ayrılandan sonra alaq? Elə o mahnını istəyirəm. O mahnını ifa edəyimi, yoxsa başqa mahnı ifa etmək istəyirsən? Əslində, bir analarımız haqqında bir mahnımız var. O yeni ne haqqında? Ana. Tamam, canım ana haqqında varsa artıq müzakirə olunur. Elə onu da ifa edəyik reklamdan sonra. Çünki indi canım ana. Canım bütün analara can sağlığı. Yəni, onu deyim mən, onu yekunlaşdırım. Yəni, Əflatun müəllimin xoşuna gəlmədi dəyişdiyinə görə aranjman, amma sonradan dedi ki, yəni bir neçə sənətçilərimiz, sənətkarlarımız da dedi, icazə vermədi. Sonucda yenə də sağ olsun Bahar xanım dedi. Bahar xanım, qollarını çırmalayıb girib şeyə. Cəmil, mən sənə bir şey deyim, Bahar xanım mənə görə, Bahar xanım mənə görə çox, yəni addımlar atıb. Hədsiz dərəcədə çox addımlar atıb. Yəni, heç kimsənin eləməyəcəyi, heç bir sənətçinin, sənətkarın eləməyəcəyi addı. Qız bürcü deyil təsadüf. Qoç bürcüdür. Qoç bürcüdür. O dünsülüdür. Bəli. Martın 28-i. Allah can sağlığı versin. Səidə xanım, sizdə necə maraqlıdır? Bax, Cəmilin başı bir qədər bəlalı olub bu mahnı üstündə. Olubmu? Deməzdim. Repertuarına müraciət etmişsiniz. Normal, yəni, deyim, öz sözümdən, mən icazəsiz oxumamışam üç vaxt. Hətta öz xalamın mahnısını belə mən... Brilliant xanım mı? Bəli, icazəsiz oxumamışam. Nəhmətdin... Salamlayırıq buradan sərvətimizdir Brilliant xanım, sənətkarımızdır. Bizim canlı əfsanəmiz. Onun mahnısına müraciət eləmişəm, üç mahnısına. Və həmişə zəm vurmuşam öncədən. Demişəm ki, bunu oxumaq istəyirəm. Yaxşı, sizdə icazəmizdir. Sizdən necə olubmu kimsə mahnınızını götürsün icazəsiz? Bir çox insanlar yox, amma bir-iki, məsəl üçün, var da Güldəstə mahnı var ki, mən onu 2006-cı ildə oxumuşdum. Bir-iki nəfər oxudu, amma bəziləri icazə aldı. Olur. Aldı. Hal-hazırda qısa fasiləyə ayrılırıq, dərhal sonra birlikdəyik. Canım anam, nəfəsi ömrümə nur çiliyə
deyən adam sansan bana. Mənə dünyaları bəxş eləyən adam sansan bana. Həyatım sana, canım ana. İstəsən ömrümü qurban verərdi. Nə qədər saxsan əgər olmaz dərdi. Canım ana. Cənnət mələyim sən, qəlbimdə olan ən böyük arzu diləyim sən. Ancaq yaşanan insan köksündə ürək alacaq sən. Can sağlığı versin. Öz anam və şəhid anaları başda olmaqla bütün analarımızın əllərindən öpürəm. Dünyasını dəyişən valideynlərimizə rəhmət diləyirəm Allahımızdan. Bunu özümə bir borc bildim. Əlbəttə. Mən bu mahnını ifa etməyi və klipində də anam çəkilib. Allah ömür versin, Allah can sağlığı versin. Salamlayırıq buradan. Biz də salamlayırıq. O qədər gözəl insandır. Çox sevirik analarımızı. Allah can sağlığı versin. Və əlbəttə ki, az vaxtımız var. İnşallah gözəl sevindirəcəm sizi. Bitir, verir. İzrailə bizim... Bir dəqiqə vaxtımız qalıb. İzrailə bizim yəni, bu qədər tez konsert bitti, dəvətim var. Bəli, anons edək ki, Səridə Dadaşova İzraildə solo konsert proqramı ilə çıxış edəcək avqust ayında. Avqust ayında. Nələr olacaq konsertdə? Bəlkə qısa bir məlumat verəsiniz bizə. Mirçin, mən elə bilmirəm, çünki o... Artıq hazırlıqlar gedir. Hazırlıqlar gedir. Ruslan Melixov. Hansı şəhərində? Elə özünün şəhərində, Hayfa şəhəri var orada, Yerusalim. Yəni, bir indi bilmirəm də, mən sürpriz eləyirlər bunu. Hələ demirlər, bu viza biraz məsələsi. Viza hazırlanır, viza məsələsi. Bəli, və buna görə bu bütün təşkilatçı işlərini Ruslan Melixova təşəkkürümü bildirəm ki, o çox əziyyət çəkir orada ki, istəyir təşəkkür, mənim konsertim uğurlu orada. Uğurlu olsun inşallah. Başçısın, avqust ayında öpürəm, İzraili Səidə xanımın İzraildə inşallah konsert olacaq. Cəmil sənə, Emma sənə, Səidə xanım, sizə də təşəkkür edirəm biz ki, gəldiniz səhərimizi bu qədər maraqlı etdiniz. Sabah inşallah görüşməm edilə. Sağ olun, salamat qalın.